Bir səhər səhərini etmək lazımdır. Birinci bunlardı. O rəqsdir. İki dənə kifayət edir. Evdar xanımlar, gözünüz bizdə olsun. Niyə uzanmısan yerdə? Bu diyet uyğun deyil. İllər. Məni bu mətbəx qocaltdı. Xanımlarda yaş, burada nə qədər qırışlar qalın olursa, deyirlər ki, hə, artıq xanım yaşlıdır. 10 gün ard-arda eləyə bilərsiniz. Biz bundan çox qəşən bir ətək modeli eləyə bilərik. Həyat səhərdən başlayır. Anam baxır da. Baxır. Heç utanırsan. Utanıram. Mən belə gedə bilərəm. Taliyində varmış. Mən heç onu təsəvvür edə bilmirdim. Hara gedirəm, nə edirəm olsa dağılıb tökürəm, deyil mi? Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? Ruhu seçməlidir bunu. Gəlik biz ülkənin üstündə çox getməyək. İnşallah. Yaya qədər gedəcəm, söz ver. Tamam. Mən ama yapa bilməyəcəm. Mən dedim ki, ləcəcəm o kimdir? Anıma demişdim ki, elçi gedəndə dedin ki, onun bir əndə sevgilisi var. Onun da adı piyano. Səhərdə mindəyik biz. Nə gözəldir bu verli. Bəli. Özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. Gör, indi nə gündə pişirir ki, hətta özüm elə yiyə bilmir. Deməli, səhər-səhərini etmək lazımdır, idman eləmək lazımdır. Sonra deyirlər ki, yürüş lazımdır. Amma mən yürüşü necə yürüyəcəm? Belə-belə. Və sonra da belə eləyirsən. Ürəyimdə mahnı oxuyam. Hörmətli tamaşaçılarım, canlarım, ciyərlərim, xanımlar. Əgər heç nə yoxdursa, əlimizin altında nə varsa, hamısını belə eləyirsiniz. Əsas nədir? Qollarımız açılsın, dilimiz açılsın. Və ona görə də belə-belə şeylər edirik. Və belə-belə... Məncə yaxşı alınır. Yoxsa da yox. Bilmirəm, bəlkə də alınır, bəlkə də alınmır. Sevil! Ay, Sevil! Xoş gəldin, əzizim. Xoş gördük. Sevil, qurban sənə. Mən o, nə idi? İstinmə, qızışma, nə idi onun adı? Qızışma hərəkətləri. Qızışma hərəkətləri, belə-belə, hə? Bunu belə bura qoyum, hə? Qızışma hərəkətlərini eləyirik. İstənilən bir idmanda birinci bunlardır. Mütləq. Sonra belə, sonra belə, hə? Elə yox, hə? Sonra, O rəqsdir. Artıq rəqsdir. Birinci bu hissə, sonra bu hissə, sonra daha geniş açırıq. Daha geniş açırıq. Sağ olun. Və kadrda zəhmət olmasa daha geniş açırıq. Kanal S-də çayın dəmi dəmlənməmiş səhər dəmi. Necədir? Əla. Məncə gözəldir. Elə isə sonra, mənim üçün maraqlıdır. Bax, yeni yetmə qızlarımız var. Gənc qızlarımız var. Onlar bir də görsən ki, belə deyək də, öz aramızda, sinə biraz böyük olanda belə sıxılırlar. Və yaxud da ki, o qədər yazı yazırlar ki, bax, belə qalırlar. Sonra gedəndə də belə gedirlər. Və yaxud da əyilirlər. Və yaxud da onurğa artıq demək olar ki, formasını dəyişir. Bəli, telefonla bütün günü bu şəkildədir. Oturma qaydası, yəni yazı yazanda nə cür oturmaq lazımdır. Birinci sinifdə öyrədirlər, artıq dördüncü sinifdən sonra başını buraxırlar o söhbəti. Ona görə də nə etməyə lazımdır? Necə yardım ola bilərik? Məsələn, ev şəraitində... Qızlar, yaxın oturun. Məncə də yaxın oturun. Siz yəni bunun üçün vacibdir ki, idman zalına gedəsiniz. Ev şəraitində də müəyyən hərəkətlər var ki, siz onları eləyə bilərsiniz. Mən sizə bu gün ən sadələrini göstərəcəm ki, siz bunun üçün hətta tənbəllər belə bunu eləsinlər. Bizə nəyə görə? Bax, yaşından asılı olmayaraq xanımlar, qızlarımız hər gün ev yığışdırırlar. Yəni, silirlər, süpürürlər, qaldırırlar, qoyurlar, yuyurlar. Bu artıq idman deyil. Yox, deməzdim. Sadəcə o hərəkət eləyirlər. İdman tamam bir başqa cürdür. Amma bu da idmandır da. O hərəkətdir. Deyə bilərəm ki, hərəkət eləyirik. Hərəkət eləyirik. Yatmaqdan daha yaxşıdır. Hərəkət eləyirik, amma idman eləmirik. Məsələn, divanda oturduğumuz yerdə birinci başlayırıq da. Məsələn, divanı yığışdırıramsa, qonaqlarım gəlib gedib hərəsini bir tərəfə atıblar. Məsələn, mən bunu belə qoyuramsa, belə baxıram, əyildim, durdum. Sonra bunu belə əyilirəm, bunu belə qoyuram. Sonra baxıram ki, eyni deyil. Sonra bir də mən bunu əyilirəm, bunu belə qoyuram. Bu idman deyil. Hərəkət eləyirik. İdman isə tamam başqa qaydalarındandır. Artıq hər idmanın öz qaydası qanunudur. Hərəkətdir də, nə fərq eləyir? O da hərəkətdir. Sadəcə olaraq hər bir hissənin, bədənin hər bir hissəsinə çalışmaqdır. Neynim 10 dəfə belə,
sonra belə. Bəs, baxın, siz belə. Onu səhv eləsəz, özünü zədələyə bilərsiniz. Tutaq ki, o ağır olsa, divanı siz düzgün qaldırmasanız, onurğanızı zədələyə bilərsiniz. Mən, hə, ağır, amma bu, divanın yeri... Ümumiyyətlə, istəyirdim otaqda yerini dəyişkənliyə eləyim, amma təkəm də ona görə... Baxın, siz onu düzgün qaldırmasanız, özünüzə fəsadlar... Bir dənə Cərullah idi mənə dəstək olan, kömək olan. O da yoxdur. Yenə gedib Allah bilir, subay adamdır da. Nəyinə lazım gəlsin burada saygı? Ancaq gələndə deyir ki, artıq sənin 50 yaşın olub, amma heç nəyi bacarmırsan. Başlayaq bəlkə? Gəlin, məncə də. Başlayaq. Qızlar, efirə yaxın olun. Hə, mən də gəlin. Deməli, bu rezinlər, gəlin elə, bəlkə siz də elə sınaqdan keçirdə bilərsiniz. Deyim, nə? Hərəkətləri. Gördüyünüz belə bir rezin. İstənilən, yəni ki, idman dükanlarından ala bilərsiniz. Aha. Aha. Əlvizin altında evdə olsa da, evdə demək olar ki, belə olmur. Daha çox idman dükanlarından ala bilərsiniz bu rezinləri. Biraz əllərimizi aralı tuturuq. Əgər çətindirsə, çox aralı tutmaq. Yəni, daha, yəni ki, bir balaca geniş tuturuq və bu şəkildə düz formada arxaya doğru aparırıq, arxa kimi arxaya və gətiririk bu şəkildə. Oxlovla eləmək olar? Oxlovu sadəcə olaraq, məsələn, daha biraz yaşlı çox adamlar çox arxaya apara bilmir. Hə. Bu rezin daha rahatdır. Daha qədər apara bilirlər o qədər. Baxın, rezin amma rahatdır, dartılır. Hə. Dartılır deyə aparmaq olur. Baxın, aha, bu formada 10 dəfə eləyirik, 3 yanaşma bu şəkildə. Yəni, beləyirik. Və hətta gəlin bir dənə, siz sınaqdan keçirdin rezinlə. Elədim, hə? Dən rezinlə sınaqdan keçirdin. Belə eləyirik. Necə beliniz rahatdır. A, yox, yox, arxaya aparıq əlimizi. Apardı. Aha. Aha, gətirir. Qaytarım indi. Bəli, qaytarırıq. Aha, gəldi. Bunu siz hətta 10 dəfə eləsiniz, görə siz bel əzələriniz necə rahatlayır. Hə, belə? Ay, sağ ol. Sağ ol. Məncə kifayət etsin. Məncə 2 dənə kifayət eləyir. Sabah növbə... söz verirəm, 3 dənə olacaq. Hə. Mütləq, hər gün bir-bir başlamaq lazımdır. Bəli. Növbəti hərəkətimiz sinəmizin qarşısında rezini tuturuq və dartırıq bu şəkildə. Bir dəqiqə. Salam ay Layla xanım, necəsiz? Salam gözəl, salam. Yaxşı, sağ ol. Sabahın xeyir olsun. Sabahın xeyir, səhər dəmi. Hə, səhər dəmi, çay dəmləndi mi, səhər dəminə başladıq. Bəli, bəli. Rəngli biberlər. Aha. İstifadə edirik, toyuq istifadə edəcəyik. Biraz mayonez keçib istifadə edəcəyik. Yaxşılığında bunları qovurub, üstünə toyuğu vurub, sonra qavaşa saracaq. Lalə xanım, əvvəla mənim tələbə yoldaşım olub. Yəni, bu xanım ali savadlı teatr rejissorudur. Amma heç bir zaman işləməyib. Çünki uşaq, ailə, başı qarışdı, çalışmadı. Sonuc nə oldu? Rejissor xanım, evdar teatr xanım. Rejissoru evdar xanım. Oldu Evdar xanım. Və Evdar xanımlar, heç də qəmlənməyin. Sizin kimi mətbəxi idarə edən bir kimsə yoxdur. Amma mən çox istəyirəm ki, sən hələ heç nə etməyəsən. Çünki mən gəlib bir-bir baxmaq istəyirəm. Tamam? Mən çünki gedim bir balaca idman, idmandan sonra gəlim. Və Evdar xanımlar, gözünüz bizdə olsun. Öncə idman, sonra yemək. Növbəti hərəkətimizdə. Mən bunların birini deyirəm dayan, o biri gedir. O birini deyirəm dayan. Bəs mən dedim axı, dayan gözdə mən gəlirəm. Niyə uzanmısan yerdə? Hərəkətləri davam elətdirirdik. Hə, nə inirsən? Hə. Onu da de. Deməli, belə, mən sizə davamını göstərim. Uzanırıq bu şəkildə, əllərimizi önə doğru. Bu, bizim onurğamızı düzəltmək üçün hərəkətlərdən biridir. Formada arxaya aparıq əllərimizi. Üzgüçü yoxşuyuz belə. Bu formada. Aha. Sağ. Başımızı qaldırıb və nəfəsimizi düzgün şəkildə hərəkəti bitirəndə nəfəsimizi buraxırıq, hərəkətə başlayanda nəfəsimizi alırıq. Növbəti hərəkətimiz isə sadə əqrəbi şəkildə, bu şəkildə dayanırıq. Dedim də üzəcəyik biz, mütləq formada. Əvvəl belə, sonra belə. Bel ağırla, qaməti düzətmək üçün üzgüçülük də yaxşı bir. Bəli, sonra belə. Əssalam. Bunu yerdə. Sultan, nəyə üçün gülürsən? O yerdə üzür, mən göydə üzürəm. Yəni. Sonra növbəti hərəkətimiz, onu da göstərim. Bir neçə hərəkətlər var ki, onlar çox yaxşıdır. Deməli, burada nədir? Biz sağ əl və sol ayaq eyni vaxtda qalxır. Bəli. Bu formada. 10 dəfə 3 yanaşma bu şəkildə işləyirik. Daha sonra sol əl, sağ ayaq.
Asla, asla. Bunu həm də dörd ayaq üzərində də eləyə bilərik. Çoxu tarazlığı saxlaya bilmir. Hətta bunu eləyəndə belə, bunu eləyəndə belə. Ay, sağ ol, elə bir formada. Elə bir şeydir yəni. Yəni, istəsək bunu eləyərik. Sonra bir dənə də hərəkətimiz var, onu da göstərib. Buyurun. Pişik deyirlər buna da. Pişik? Hə, mən məsələn tələbələrimə bunu işləyəndə həmişə deyirəm, pişik hərəkətini eləyin. Pişiklər əsəbləşəndə bilirsiniz də, bellərini qaldırırlar bu formada. Hə, belə, belə. Hə, sağ olun. Körpü vəziyyətini alırlar. Sağ olun, bu hərəkət deyərdim ki, qaməti düzəltmək üçün ən gözəl hərəkətlərdən biridir. Deməli, nəyin edirik? Əllərimizi qoyduq, bel içəri, baş yuxarı. Daha sonra pişik pozasını alırıq. Bel aşağı olanda deməli nəfəsi aldı. Birinci başlayanda nəfəsi içəri aldı. Aldı. Yox, daha doğrusu başlayırıq nəfəsi içəri almağa. Aha. Bu formada jön nəfəsi buraxırıq. Aha. Hərəkəti başlanğıc nöqtəmiz artıq qarnımızı içəri verməkdir. Yəni, belimizi qabardırıq bu formada işləyirik. Və belə deyək, tələbələr var səhər-səhər. İndi yəqin ki, baxırlar artıq. Dərsə getməyə hazırlaşırlar və yaxud da işə getməyə hazırlaşırlar. Onlar, məsələn, belə deyək, səhər yeməyi yiyə-yiyə nə edə bilərlər ki, məsələn, bir balaca onsa səhər nə yiyirlər, atışdırırlar da yalanla. Elə deyilmi? Çünki tələsirlər axı. Heç, məsələn, yeməyə başlamamışda 10 dəqiqə bu hərəkətləri eləsələr, özlərində yüngülü hiss eləyəcəklər. Məsələn, hazırlaşa-hazırlaşa hansı hərəkətlər eləmək olar ayaq üstə? Ayaq üstə, məsələn, divara sökənərək. Zəhmət olmasa bu bizim divarımız, sökənin onu. Gəlin, belə bir şey eləyə bilərik. Bu şəkildə dayanırıq divara. Çünki vaxt var. Bu vaxtda. Amma dərsə gedən, işə gedən üçün bu qədər eləyəcək, artıq tərləyəcək, sonra təzən bir də hamama getməlidir, yuyunmalıdır, təzən paltar dəyişməlidir. Gələndə çox tərləmir. Yəni ki, mən sizə deyim ki, bu hərəkətlər çox tərlətdir. Bəlkə evdə, bütün günü evdə keçirdən xanımlar üçün ola bilər də bu. Gələn, baxın, belə bir hərəkət var. Aha. Belizi açırsınız hər dəfə. Bunu ofis şəraitində də eləmək olar. Təsərsiniz, mən işə gedirəm. Gəldim, sumkamı qoydum. Yaxşısınızmı? Səhər dəmi necədir? Çay dəmlədinizmi? Getdi, çay dəmləməyə, çay içməyə. Sabahınız xeyir. Belə mi olacaq? Bizdə biraz qəbul olunmur. Məsələn, xaricdə çox yerdə eləyir. Amma çox qəbul olunur. Bir də ki, belə düz, onurğanı düz sökəməlisən və çiyin divara. Bəli, bəli, çiyinlər divarda tam olmalıdır ki, siz qamətinizi düz sağlayın. O artıq bir vərdiş halını alır. Və qarnı olanlar necə olacaq? Çiyin olacaq, qarın burada qalacaq. Qarın qabağa gəlir də, istərsiniz, baxın, düz saxlayanda qarın irəli gedir. Və o qarının ərinməsinə də mi kömək? Qarın ərinməsinə xeyr. Qarın ərinməsi üçün ilk növbədə yeməyə fikir vermək lazımdır və kifayət qədər hərəkət eləmək lazımdır. Dostlar, növbəti dəfə qarın əritmək üçün mətbəxə keçmədən idmana başlayaq. Məncə də. Təşəkkürlər. Amma gedək. Sən cihizlərini toparla və mən gedirəm ardımca mətbəxə. Gəl, onları götür və mətbəxə. Mənim gözəl laləm, dedim ki, dur, gözlə mənim. Yenə nə etdi, gözləmədi. Amma lalə, bu nədir belə? O, köftə. Nə gözəl belə tam iyi gəlir. Bax, idmançı xanımdan gəlmişəm. Elə deyil, dedim ki, başlama. İdmançı xanımdan gəlmişəm, bunları göstərməyim. Niyə? Diyet uyğun deyil axı. Bu diyet uyğun deyil, amma döş ətidir. Elə deyil mi? Sonra tərəvəzlərdir. Mənimlə gəlir ki, burada normaldır. Mayonezlə keçib yox. Mayonez keçib yox. Əlavə eləyəndə olur diyetik. Əsr deyil. Amma onu biz etməyə də bilərik də. Etməyə də bilərik, bəli. Aha. Etməsək, daha mənələ gəlir, daha məsləhətə uyğundur. Və bir də bax, görürsünüz, bunlar var, tərəvəzlər var. Daha çox tərəvəzlər üstünlük təşkil edir. Və ən əsası mənim sevimli, buna biz yuxa da deyirik, lavaş da deyirik. Daha nə deyirik? Ürəyimiz nə istəyir? Önəm daşıyan odur ki, fətir də deyilir. Və əsası budur ki, bunu heç kəsi kökətmir. Bölgələrə baxırdım. Hə? Necə baxır? Bu nə, yağ var ki? Yox, bunlar yox, bunlar o qədər də ki. Bunlarda yağ yoxdur axı? Yox, bunlardan onlar yemək. Səhər səhər yemək. Məsələn, sən özün nə bacarırsan?
Ben bilirim ki bildiğim kadarıyla sen hansı yarışlarda oldun, şampiyon oldun? Ben powerlifting bitirdim. Ağırlık kaldırma, powerlifting. Ehtiyatlı olun. Bəli. Söz demeyin. Çünkü görün, ben kime söykenmişim. Ağırlık al, sizi kaldırar ve bir de yere... Yere... Yok, koymaz. Elə kalarsınız göydə. Ve ona göre... Sevil. Ama özün evde neyse hazırlamak istediğinde neyse eləyirsən mi bir şey? Tabii ki, yoksa... tabii. Ne hazır? Olar ki, yemeklerimi özüm bir tane göster görüm ne edirsən. Əsasən, məsələn, tarş varsa biberin içərisinə doldurub sobaya yerleştiririm. Yok, mesela bak buradan ne edə bilərsən? Salat eləyə bilərəm. Ne salat? Göğərtilərlə. Yani ki, məhsullarla əgər eləyə bilərəm. İçərisinə əgər hazır pişmiş toyuq əti varsa, onunla da hazırlaya bilərəm. Hazır toyuq əti varsa. Bəli, bəli, bişmiş şəkildə. Sadəcə onu mən evdə bişirirəm. Burada şəraitdə bişirirəm. Hə, göyərtiləri doğrayacaqsan? Göyərti, biber, tərəvəzlərlə. Şəraitimiz bir. Nə olub bizim şəraitim? Nə olub şəraitim? Canım. Zəki. Bu saat. Bəli. Yox, sən əzizim ağırlıq qaldıra bilərsən və yaxud da ki idman eləyə bilərsən, amma mənim mətbəximə söz deyə bilməzsən. Bəli. Mən mətbəximin qoruyucusuyum. Amma ki, xanım halaldırdı, bu dəqiqə mətbəxin şahıdır. Bəli. Onun yanında mən nəsə eləyə bilmərəm. Xanımlarda yaş, burada nə qədər qırışlar qalın olursa, deyirlər ki, hə, artıq xanım yaşlıdır. 10 gün ard-arda eləyə bilərsiniz. Biz bundan çox qəşəng bir ətək modeli eləyə bilərik. Həyat səhərdə başlayır. Anam baxır da, baxır. Heç utanırsan. Utanırım. Mən belə gedə bilərəm. Taleyində varmış. Mən hiç onu təsəvvür edə bilmirdim. Hara gedirəm, nə edirəm olsa dağıdıb tökürəm, değil mi? Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? Ruhu seçməlidir bunu. Gəlik biz ülkənin üstündə çox getməyək. İnşallah, yaya qədər gedəcəm, söz ver. Tadam! Mən ama yapa bilməyəcəm. Mən edim ki, iləcəcəm o kimdir? Anıma demişdim ki, elçi gedəndə dedin ki, onun bir əndə sevgilisi var. Onun da adı piyano. Səhər dəmindəyik biz. Nə gözəldir bu verli. Bəli. Özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. Gör indi nə gündə pişirir ki, hətta özüm elə yiyə bilmir. Sayğa bilir, birinci fırsatda belə yumurta belə pişirə bilmirdim. Yani sonra biraz sündürdən danış, o qədər sakitdi bu Lalə xanım. Mən yumurtanı belə qayğınağı belə pişirə bilmirdim. Dərsdən gəlmişəm və fikirləşirəm ki, nə pişirim? İnstitutda oxuyan tələbə. Yumurtanı qırdım, amma evdə yox, tavanı qoydum. Fikirləşirəm, onun içinə mamam nə töküldü. Su tökmüşəm içinə. Suyun içinə qayğınaq yumurtanı qırıb, qayğınaq yiyib yemişim. Hə, olur diyetik qayğınaq. Əsr, diyetan o vaxtda. Bilməyə. Özəm, mən sizə bir şey deyim. Deməli, birinci kursda bizlə Lalə, biz bir kurs tələbəsi olmuşuq da. Birinci kursda, deyim də sizə, neçə kiloydu? Kök. Neçə bir həştad var idi? Həştadı keçmişdim. Həştad 90 kiloydu. Amma bura bax, gözəlliyə bax indi. Amma bir də mənə baxın, həmin vaxtı mən rəqsə məşğul olurdum. 55 kilonun üstündə 1 qram artan kimi həmən idman eləyirdim. Eh, illər, məni bu mətbəx qocaltdı. Valla. Çox sağlıqda bizim mətbəximiz. Qocalmaqdan danışma. Ona görə təşəkkür edirəm, əzizim, minnətdaram sənə, sevim. Amma inanıram ki, mən elə belə başa düşdüm ki, necə mən iş görürəm, elə də sən iş görürsən. Bu qədər şeydən içindən heç nə çıxardı, bəlkə belə olardı, bəlkə belə olardı deməklə iş olmur, əzizim. Sən elə ged o cehizlərimi götür, ged öz tələbələr və dərsdir, öz məşqlər belə. Mən də yeni bir xanım gəlir pavilyonumuza, studiyamıza, mən onu sizlə tanış edim. Bax, xanımlar, deyirlər ki, boğaz masajı, boğaz üçün qulluq xüsusi olmalıdır. Çünki xanımlarda yaş, burada nə qədər qırışlar qalın olursa, deyirlər ki, hə, artıq xanım yaşlıdır. Mən də bu yaşlılığı özümə heç yaxın buraxmaq istəmirəm. Çünki hər yaşda xanımlar gözəldir. İlhamə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Mən artıq sizin bu çəhrayı kvarsızdan olan
ben özelleştirmişim. İçi de gelmek lazımdı. Ne kadar bacarabildiğin hiçbir problemi yoktu. Sadece tutum kaydasın. Necə edin? Aha. Belə. Aha, belə. Belə. Hatta benim kimi buxağınız da var biraz. Varımdır. Oranı da eləyin. Onu da belə belə. Sizin köməkdir bəldi. Biraz ürəkli eləyin. Hə, siz də ürəkli danışın. Hə, bunu biraz bək sıxmaq lazımdır. Yəni burada biz kinoya baxırıq və yaxud reysə baxırıq. Belə belə. Boğaz tutulur, hə? Amma bunun da xüsusi maskaları da var da yəqin ki. Bəli, təbii ki. Bugün burada nələrsə eləyə bilərsiniz mi o maskadan? Siz görürəm, boğazınızdan çox narahatsız. Mən, hə. Dekaltiyədən çox narahatsız. Bəli. Sizin dekaltiyənizdə bugünləri bizə məxsus olan özəl bir qeyri-adi maskamız var. Hazırdır, hazırlanma deyil. Yəni, dəri fərqlərinə görə mən hazırlanma maskanın demək olar ki 90% əleyhinəyim. Çünki öz başına götürülüb düzələn maska. Hə də biraz artıq olur, biraz əksi olur. Hə, dərdə nəyəsə qarşı allergiya olarsa, o halda orada əks təsir göstərə bilər. Bu nöqteyi nəzərdən hər adama eyni maska olmaz. Yəni, kimsə kiməsə məsləhət görməsin də qeyri-profesionalcasına ki, bunu buna qat vur üzünə. Sabah-sabah bunu belə eləyəndə adamı yuxutsur. Əgər mən də o bir otağa keçib yatsam, biz səhbət eləyəm. Hə, narahat olmur. Amma bir dənə məsələ var ki, xanımlar, mən sizə bunu şahidi olduğuma görə deyirəm, hər kəsin individual olaraq üz dərisində fərqlilik var. Və eyni şeyi iki nəfər edərsə, birində alınanda digərində alınmır. Ona görə nə edirsiniz eləyin, mütəxəssisə müraciət eləyin və bir də indi hər kəs, çox adam kosmetolog var da, amma həkim kosmetologa müraciət edin, ondan sonra onun tövsiyəsi ilə nə istəyirsiniz eləyin. Sizə göstərilən sadə maska ilə olası bir şeydir. Düzdür, orada inyeksiyon vasitələr də var. Sadəcə biz efirə aid olmadığı üçün... Bunu sonra spirt deyərik. Başlayacağım, başlayıram sizə, götürüm. Biz efirdə olmaz deyə, yəni biz inyeksiyondan heç bir istifadə eləmirik. O nöqtəyi nəzərdən biz ancaq maskadan istifadə eləyəcəyik yenə. Tamam, mənim üzərimdə. Təbii ki. Çox ilk verilişdən pis öyrətdinizdə, ancaq sizlə istəyirəm nəsə eləyəm. Burada mənə nəsə lazımdır mı? Siz bir dənə boyunbağını çıxardın, başqa işin lazım. O boyunbağını? Aha, onu çıxardırsınız. Mən eləyəsə siz özünüz çıxar. İndi də deyəcək ki, verilişdə mənim boynumdan sepimi açdı. Artıq dedim. Açılan yerində nə qədər bacarırsınız boyun arxada olsun. Mən o halda mikrofonu yerə qoyub, təbii ki, antisanitariyə əlcəyik taxmalıyım. Yox, açıqı çıxartmırsınız. Biz ancaq dekolte ilə işləyəcəyik. Aha, bu prosedur. Deməli, neçə müddətdən bir oluna bilər? Elə bir məhsuldur ki, o sizin boynunuzda qalacaq. Mən onu yuyub təmizləyəcəm. Yəni, bunu ev şəraitində də alıb eləmək mümkündür. Amma yəni, təbii ki, yenə də bizim vasitəmizlə də gedib küçədən, bayırdan. Neçə müddətdən bir oluna bilər? 10 gün ard-arda eləyə bilərsiniz. 5 gün, 1 həftə ard-arda hər gün eləyə bilərsiniz, təbii ki. Çox maraqla gözləyirəm ki, görüm necə olacaq. Nə olacaq? Eksperimentlərin hamısına hazıram. Ağrılı deyil, yandırıcı heçdən. Sadə yağ formasında olmuşdur. Baxın, adə yağ formasında. Amma bütün tərkibi kollagen olduğuna görə gözəl təsir göstərir. Qırışlarına da kollagen sintezini tənzimləyir. Su balansını tənzimləyir. İndi hansı effekt verəcək? İstitmə effekti verir ya, buzlaşa bilərəm, dona bilərəm. Yox, heç birini eləməyəcək. Heç birini olmaq. Yəni, hazır olduğuna görə bütün dəri tipləri nəzərə alınıbdır. Bir də bunu hansı fəsildə eləmək daha yaxşıdır? 4 fəsildə də istifadə eləmək mümkün. Yəni, yay, günəşin, yaxışın şaxtası. Bəli, 4 fəsildə istifadəsi mümkün. Əsas odur ki, qulluq edin. We'll be right back.
Tofiq görürsən də nə əziyyət çəkirik. Tofiq bu arada deyim ki, bizim operatorumuzdur. Bizim əziyyətimizi çəkən səhər saat 5-dən burada olub verilişimizə hazırlaşan. Danışa bilmirəm. İndi danışmayın. 1-2 saniyə dayanın. Dayanın, danışmayın biraz. Boğuldum. Heyflərimi çıxırım. Kimin nə qısası varsa burada məndən çıxır. Bu heyflişdə hamısını alır. Bir də deyim ki, məsələn, deyirlər ki, gellərdən, botokslardan çox istifadə olunur, elə deyilmi? Məsələn, onların da ancaq üzün hansı nahiyələrinə onu vurmaq olar? Məsələn, boğaza onunla elə şeylə istifadə eləmək olur? Olur, təbii ki, olur. Amma bir yaş devri var da, tamamilə yaşda ehtiyac olmadığı halda gənc yaşlarda təbii ki, məsləhət deyil. Dekaltədə ümumiyyətlə, bir də ki, İnsanlar var ki, nədir bu, zob olan insanlarda onun əks təsiri ola bilər. Yəni, hər kəsə də eləmək olmaz. Ümumiyyətlə, botolaksini deyirlər ki, ziyanlıdır. Mən belə deyim, ziyan deyil. Hər bir hansı preparat olur olsun, təbii istehsalı olmuş preparat olur olsun, o hansı nahiyyədə düzgün nöqtələrlə, düzgün istifadə olunarsa, orada heç bir zərər ziyan yoxdur. Hətta deyirlər ki, vurandan sonra, onu istifadə edəndən sonra, bir neçə müddət sonra qırışlar artır, tam əksinə. Yenə deyirəm, düzgün qaydasında istifadə olunarsa, əksinə o gələcək qocalmanın qarşısını alır. Bir də, baxın, indi bunu vurdunuz. İndi bunun effektini necə, nə zaman görəcək? Qaldıqca orada regenerasiya olunur. Sizin ucu qalıbdır o boğazınızda. Qaldıqca o özü yerin tutur. Bir neçə gündə hiss eləyəsiniz ki, boğazınızın dərisində yumuşalma var, rəng açılması var. Bu dəfələrlə bunu bir neçə dəfə eləmək lazımdır ki, effektini görək. Belə deyim də, hər prosedur özünün 20% verir təsirin. Siz onu 5 dəfə eləsəz 100% də təsir görəsiniz, bir dəfə eləsəz 20% təsir görəsiniz. Yəni, hal-hazırda mən bunu artıq etdim, 1-2 günə 20% bunun təsirini görəcəm. Çünki biləyəm ki, sabah eləməyə vaxtım yoxdur. Çünki sabah tamamilə başqa mövzularımız, başqa söhbətlərimiz var. Sonra da digər gün üçün artıq qonaqlarımı qarşılayacağım deyə, ona görə mənim vaxtım var, hər gün gəlir. Amma özüm alıb eləyə bilərəm, hə? Efir qabağı. Bəli, təbii ki, eləyəm. Zatən mən də operatorla işçilər kimi saat 4-5-dən gəlirəm də bura. 4 yalan deyirəm, 4 evdən çıxıram, 5-də, 5-də. Hə, və sonra, məsələn, deyirlər ki, botoks olundu, tamam mı? Və bu neçə gündən sonra öz effektini verir və üzü aşağı deyirlər olmaz və yaxud üzü yuxarı uzanmaq olmaz. 4 saat ərzində botoks istifadə olunduqdan 4 saat ərzində başı aşağı əymək, arxaya alın nahiyyəsi düz qalmalıdır ki, axıntı verməsin vurulduğunu. Çünki bilirsiniz də sinir nöqtələri var orada, onlara fəsad verə bilər. Əsəb keçirmək olmaz botoksdan sonra. 15 gün ərzində möhkəm əsəbləşmək olmaz. 15 günü, deyə 15 dəqiqə. Əslində o özü gözəl bir profilaktikadır. Çünki hər kəs indi çox əsəbidir. Hər bir əsəb keçirdir də. Ona görə o özü böyük bir profilaktikadır. Ən azından siz 15 gün əsəbləşməyə qoymur. Əsəbləşmək istəyən kim deyirsə, yox, mənim botoksum var, mən əsəbləşmək olmaz. Yəni, gözəl bir şeydir əslində. Məsələn, deyirlər ki, burun düzəldirlər, yəni əyriliyi filanı, əməliyyatsız da, elə deyil mi? Məsələn, orada botoks vurulur, yoxsa? Orada təbii dolğu istifadə olunur. Deyim sizə ki, o burun mənim, özünüz də bilirsiniz, ən sevdiyim prosedurdur, yəni ən məndə ideal alınan prosedurdur, yəni hər kəs bilir. Ona dolğu vurma. Bir neçə sənət adamlarımızın, yəni üzündə, burnunda işləmişəm mən onu, həqiqətən hər kəs razı qalıb. Neçə müddət qalır o? Qalıcılıq bir il qalır, belə deyək də, bir il olur. İldə bir dəfə təkrarlanarsa, 3 il ardarda ömürlük qalıcılığı. Çünki hər bir prosedur getdikdən sonra 30% üzdə qalır. Özü getsə belə... Yəni, o dolğu ilə onu necə eləmək olur ki... Onu belə deyim də, əslində kosmetologiyada ən təhlükəli, ən qorxu ilə işlənilən bir nahiyyədir burun.
Çünkü bilirsiniz de burunda büyük damarlar geçir. Yani her dəqiqası bir deyirlər, el arasında da qorxurlar. Həqiqətən ki, burunu eləmək olmaz, burunda çürümə verir, belə olur. Deyim sizə ki, bəlkə də minlərlə burun işləmişəm. Allaha min şükür ki, heç bir fəsad görməmişəm, heç bir pasiyentimdə bir fəsad yaşanmayıb. Amma işləyirik, belə normal vəziyyətdə yoxdur. 3-5 gün. Bəzən burunda da eləyəndə üzü aşağı, nə belə yatmaq, əylmək, əsəbləşməmək. Möhkəm isti olmaz, tam yüksək dərəcədə isti olmaz. Bir də güclü soyuq olmaz. Ümumiyyətlə, mən anladığım qədərinə, mən belə başa düşdüm ki, hansı proseduru edirsənsə et, əsəbləşmək olmaz, soyuq dəymə çalışın olmasın, qrip filan olmayasın, çox isti olmaz, çox soyuq olmaz. Yəni belə, əgər nəsə edirsənsə, relaks həyat yaşayırsan və özünü qoruyursan. Dediyim kimi, onun özü də bir profilaktikadır da əslində belə baxın. Bəs gün ərzində olan problemləri kim həll eləsin? Gün ərzində olan problemlər daima bizdən var. Nə qədər ki, həyat var. Çünki nə qədər qadın var, həyat var və nə qədər qadın var, o qədər də problemlərin həllini çözəcək. Biz varıq. Biz varıq, təbii ki. Bəli. Onun üçün də... Qadın böyük qüvvədir. Bəlkə ona görə deyirlər ki, az təsir elədi. Çünki problem əll eləyirəm, mənim vaxtım mı var? Uzanım, relaks, sakit uzanım və yaxud da ki, durum, və yaxud da ki, mən indi hiss edirəm ki, amma qəribə soyuqluq var burada. Sakitləşdirmək. Hə, sağ ol, qış vaxtı əla durumda, hə. Yox, əslində belə deyim, yenə deyirəm, qayda qanunla, düzgün, profesional istifadə olunan heç bir preparat, tez getməsi, əriməsi yoxdur, heç bir problem, necə deyim, fəsad verməsi yoxdur, yəni olmur. Sadəcə indi belə deyim də, kimsə düzgün bilmirsə, götürüb düzgün nahiyyə vurmursa iğnəni, düzgün istifadə eləmirsə, orada nəsə fəsad baş verirsə, yəni bu nə kosmetologiyanın, problemidir, nə o iğnənin problemidir, nə preparatın, nə də heç kimin. Orada seçimi düzgün eləməlidirlər. Biz bundan çox qəşəng bir ətək modeli eləyə bilərik. Həyat səhərdə başlayır. Anam baxır da, heç utanırsan. Utanıram, mən belə gedə bilərəm. Taliyində varmış, mən heç onu təsəvvür edə bilmirdim. Hara gedirəm, nə inirəm, olsa dağılıb tökürəm, deyil mi? Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? Ruhu seçməlidir bunu. Gəlik biz ülkənin üstündə çox getməyək. İnşallah. Yaya qədər gedəcəm, söz ver. Tadam! Mən ama yapa bilməyəcəm. Mən edim ki, iləcəcəm o kimdir? Anıma demişdim ki, heç gedəndə dedin ki, onun bir əndə sevgilisi var. Onun da adı piyano. Səhərdə mindəyik biz. Nə gözəldir bu verli. Bəli. Özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. Gör, indi nə gündə? Bişirir ki, hətta özü belə yiyə bilmir. Kosmetolog seçimin tam olaraq düzgün eləməlidirlər. Anladım. Yəni, burada şəkil paylaşılıb, mən bunu gördüm, yaxud qonşum dedi, get buna, mən də getdim, bu fəsadı yaşadım, belə olmamalıdır. Arasınlar, araşdırsınlar, mən özüm pasiyentlərimə dəfələrlə deyirəm ki, gəldiniz yanıma bir seansı, gördünüz ki, nəticə vermirəm, ikinci dəfə gəlməyim. Mən isə axşama qədər, bax, belə qalacaq. Görsünüz, necə əsəbləşməyəcəm. Və bir kimsə mənə əsəbləşdirə bilməz, çünki siz hal-hazırda səhər dəminə baxırsınız. Mən niyə əsəbləşim ki? Təşəkkürlər İlhamə xan, minnətdaram sizə. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm. Və mən inanıram ki, növbəti daha faydalı məsləhətlərinizdən qonağımız olacaqsınız. Siz də üzürü sayın ki, hər dəfə sizin üzünüzü, boğazınızı, əllərinizi. Görək hələ bir neçə gündən sonra, o dedi axı 20%. Mən indi 20%-i baxacam ki, 20%-i mənim boğaba, bu hissələrdə görürsünüz, bu hissələrdə nələrsə var. Görün, buralar 20%-i gedəcək. Ya getməyəcək. Amma ümidlərim böyükdür. Siz də ümidimizi itirməyin, ümidimizi heç nədən üzməyin. Çünki biz gedirik Lalə xanımın yanına və mənim Lalıçkamın yanına. Mən ona ad qoymuşam. Hansı adı? İndi içəri gələndə deyəcəm. Onun yanına gedək, görək nə bişirir. Gedək. Mən sənə deyirəm ki, deməli, Lalə daha çox şiriniyyat sevir hazırlamağı. Ona görə də mən deyirəm ki, şirin Lalə. Çox sağ olun. Hə, şirin Lalə. Bunları
Ne kadar ziyanlı olsa da adamın özünde nur yağın yüzünden. Biraz ziyansız edeyim. Ama şirniyat değil ki hamısı gündelik kabul edelim. Yok yok. Ümumiyyətlə şirniyat hazırlayamağı seviyim. İstənilən şirniyat, istənilən formada düzeldir. Ve indi bunları bir daha qızardacaqsa yoksa elə belə. Qızardacaqsa. Ama indi hazırladığı çok maraqlı bir... Bəli. Bu yaxşıdır. Uşaqlara məsələn məktəbə qoymaq olar axşamdan hazırlayıb. Mən hətta qızıma buradan Türkiye'ye göndərirəm bunu hazırlayıb bu formada. Yani bunu hazırlayırsan bu formada yalnız qızımıza nə qalır? Qızartsın və yesin. Qızartmaq da yemək lazım. Allah bütün övladlarımızın canını sağ eləsin. Baxın, bir daha zəhmət olmasa həm İlhamə xanım buradadır, İlhamə xanıma, həm də bütün tamaşaçılara qeyd eləyək ki, bunun içərisində nə var? Siz indi göstərdiniz də. Bunun içərisində soğan. Biraz soğanı... Soğanı doğradım, qızartdım. Soğanın üzərinə balqar biberlərini rəng-bərəng. Rəng-bərəng olmasa da olar, ancaq rəng-bərəng olanda daha qəşəng görsəndiyi üçün. Görüntü gözəl olur. Görüntü gözəl olduğu üçün rəng-bərəng balqar biberlərini doğradıq və onu da qızartdıq soğanla bərabər. Toyuğu ayrıca qızartdıq. Onu da buna əlavə edib duz istiyot, istədiyin ədviyyatı da vura bilərsən. Sarımsaq da istəyən sarımsaq da əlavə edə bilər. Mən sarımsaq əlavə eləmədim, sevmədiyim üçün. Petruşka və çüyüt biraz doğradım kənarda. Bir de mayonez ve keçup. Bu olmasa da olar. Az miqdardır ondan qatdım. Bu formada hazırladım. Bu ayrıca bir salat kimi hansısa bir yemeğin yanında verilə də bilər. Yani bu elə formada da yaxşıdır. Ama burada görürüm ki soğan, kartof da soylu. Bunlardan nəsə başka bir şey hazırlayacağım. Ay bugün yemeğler var, yemeğler. Yemeğlərə gələk. Diyetolog yoxdur bugün bayram. Bugün diyetologumuz yoxdur. Bayram yoxdur. Leyla yoxdur bugün. Leyla yoxdur. Ve ona göre de bugün operatorlarımızdan, qonaqlarımızdan birlikdə diyetaya yox deyib, gün orta üçün hazırlanmaq üçün mənə elə gəlir çox, çok super güzel, bir menyudur. Bir de diyetaya zərər gətirəcək heç nə yoxdur. Mən burada əladır hamısı. Yəni, heç nə yoxdur. Kökəldici bir şeylər yoxdur. Toyuq döşüdür, yəni ki diyetada hamı deyir ama toyuq döşü. Ama bilirsiniz, toyuq döşündə var. Var ama hə. Nə var? Mən də bilirəm. Kökəltmə qabiliyyət. Olsun da yeyin, için, protein güçlü yeyin, için deyirik, sağlam yeyin, sağlam yemeğimizi, içmeyimizi saxlamayın. Çünkü neye göre bir sen yani gözün görür de nece onu yemeyesin? Bir de kaderinde yok yemek. Kaderinde akşam vakti yok gündüz. Gözüm görür ama gözüm gördüğünün de hamısını yemek lazım değil. Tadına biraz mesela bunu koy bu kadar siz parasını yiyin geçsin. Yani 50 yaşım olup bu aydın məsələdir, gizlətmirəm heç vaxt. Bir dəfə nə diyetologa müraciət eləmişəm, nə də ki, yox bunu yemeyim, kökələrim, diyeta deyim, bu sözü istifadə eləməmişəm. Əksinə o sözü istifadə eləyəm, o sözü istifadə eləyəm, psixoloji kökəlmə verir. Nə diyeta saxlamışam, nə diyetik yeməkləri üst tutmuşam, nə də ki, köylünün bugün bunu istəyib yemişəm. Düzdür, az yemişəm, amma yemişəm. Bu qədər. Yemişim, kefir. Təşəkkür edirəm. Can, siz sağ olun. Lala, mən indi... Şirin laləm mənim. Bax, nə qədər ad qoydun. Bax, birinci deməli bunları hazırladıq. Onları hazırladım, indi onlar qızarmağı bunlar qaldı bir qırağda. Və ikinci nə hazırlayırıq? İkinci toyuq filəsini qızartdım. Duz istot vurdum, baharat vurdum, qızartdım. Aha, bax burada qızardı. İndi onun yanı üçün qarnir hazırlayıram. Bu toyuğu, kartofu toyuq alıram. Aha. Toyuqdan da aslında toyuq ağzımda. Kartofu çırkalayıram, sonra bunu sıxacağım, balaca yumru toplar edib yağda qızardacağım. Bunu da toyuq filesinin yanında bir ana yemek kimi vereceğim. Elə isə sən hazırlaş, mənim çayım dəmli, səhər dəmli, gedək, mənim bir qonağım var. Gittik. Hə, belə. Ay, salam meleküm. Necəsiz Ayşə xanım? Sağ olun, çox sağ olun. Siz necəsiniz? Sağ olun. Ayşə xanım, mən sizi bura dəvət eləməkdə əvvəla təşəkkür edirəm ki, səhər-səhər yuxunuza haram qatıb gəlmişsiniz. Buna görə minnətdaram. Sonra siz modelyer dizaynersiniz, elə deyilmi? Bəli. Modelyer dizayner, mən nəyə görə bunu istəyirdim? Çünki, baxın, əvvəllər belə bir şey vardı. Biz nəyəsə giyindik. Və sonra onu saxlayırdıq və yaxud da ki, onu kiməsə verirdi. Amma son illərdə bu yığışılıb.
demək olar qismən yığışılıb. Çünki nəyisə geyimiriksə, onu biz artıq kəsib düzəldib, nəsə bir başqa bir şey eləyirik. Və bu ildə, ötən ilin deyəsən axırından və bu ildə öz yerini möhkəm-möhkəm bərk edəcək cins, belə deyək də, cins şalvarlar, geyimlər, kurtqalar. Cinslər çox dəbə gəlib. Cinslər çox dəbə gəlib. Özlə necə? Belə deyək, necə deyək, kombin şəklində. Bəli, bəli, qaşlar, başqa parçalarla şeyləri. Kombin olunur. Məsələn, bax, bu belə bir şalvardır artıq. Bu giyinilmir. Aha, giyinilmir. Bu ifadə olunmur, amma biz daha bunu atmayacaq. Biz bunu başqa bir maddəyə çıxardacaq. Məsələn, nə edə bilərik? Biz bundan çox qəşən bir ətək modeli eləyə bilərik. Hal-hazırda indi həm də dəbdədir. Ətək. Aha, bəli, cins ətəklər. Demək, biz nə edirik? Siz bunu ətək hazırlayacaqsınız. Və bunu görün, mən kimə geyindirə biləcəm. Bundan nəsə yeni bir şey hazırlanacaq. Tamam, siz işə başlaya bilərsiniz. Tamam. Və mən də baxacam, bəlkə mən də öyrəndim. Biz öyrənirik. Ömrümüzün sonuna qədər də öyrənəcəyik. Bəli, bəli. Of demədən, of demədən. Bəli, bəli. Və ya Allah, kəsdik. Kəsdik, ya. Demək, şalvarımızın burasını ayırırıq. Öndə arxa hissələrim. Bu qaydada. Bir az sündürdən danışaq. Yan tikişlərə dəymirik. Dərzin sonunda adətən bu bakavoy, bu isə şaqavoy deyilir. Məsələn, bir şey ki, öz dilimizdə deyək ki, orta hissəni kəsdik, çıxartdıq. Aha, ayırdıq. Ümumiyyətlə, neçə ildir artıq bu sənətlə məşğulsuz, örgənmisiniz, yoxsa evdə kimsə olub örgətib sizə? Mən uşaqlıqdan bu sahəyə çox maraqım var. Yəni, çox həvəsim var uşaqlıqdan. Evdə nə parçalar tapanda tapılacaqlıqdan elə hey kəsib çıxmışam. Ondan sonra da uca böyüyüb məktəbi qutarından sonra kursuna getdim. Arxa tərəfi də. Hə, bunun kursuna getmişsiniz? Hə, bəli, bəli, kursuna getmişəm. Sonra bir neçə ateliyələrdə işləmişəm, müəllim yanında olmuşam, belə özünün də çox həvəsim var deyə. Onda siz mağazadan, yəqin ki, butiklər filan oralara müraciət edib nəsə almarsınız, elə özünüz tikirsiniz də. Valla, hər şey özüm tikirəm. Adamın belə bir qonşusu olar. Qohumu deməyim, ha, qonşusu. Çünki qohum bir də görürsən ki, deyir, vaxtım yoxdur, istifadə edir qohumçuluqdan. Bir də nə maraqlıdır mənə, siz başqa təhsiliniz yoxdur da, sırf özünüzü bu sahəyə və modelyer dizayner kimi harada kurs keçdiniz, yəni ali məktəbini bitirdiniz, yoxsa sadəcə olaraq? Sadəcə kurs olaraq bitirdim, amma kursdan da əlavə başqa elə bil müəllimlərin də yanında olmuşam. Hə, maraq var da ona görə. Həm də maraq var. İnsanda, bilsiniz necədir, yəni bir şey istək varsa, o içindən belə qaynaqlanır da, nəsə yaratmağa. Şərt deyil ki, sırf nəyəsə gedəsən. Elə adamlar var, məsələn, gedirdi, amma marağı yoxdur. Aha, amma... Amma mən marağım çoxdur. Məsələn, bax, bu artıq hazır bir şalvar idi. Yəni, daha şalvar deyil, bildiyimiz qədər ilə. Belə bir şey maraq daha çoxdur ki, dəyişəsəz, başqa bir nəsə düzəldəsiniz. Yoxsa, məsələn, bu parçadır, bunu götürün. Məsələn, bu təmiz parçadır da, doğrudurmu? Bu parçadan mən nəsə hazırlayayım? Yəni, sıfırdan bir şey hazırlamaq. O bundan daha rahat olur, olmaqla. Bunu qoyun bura, hələlik. Bu daha rahatdır, əlbəttə ki. O daha rahat olur, amma bunda da bir maraq var da. Bunda da bir maraq var. Amma məsələn, onda siz efirdə və yaxud da ki, jurnalda və yaxud da sosial şəbəkələrdə nəyəsə baxırsınız və oradan götürüb özünüz üçün düzəldə bilirsiniz. Amma sifarişlər də qəbul edirsiniz, yəqin ki. Mənim özümün səhifəm də var, Aşıq Hüseynova ateliyyəsi. Hə, ateliyyədir. Aha, bəli. Ucu 12 ildir mən bu işlə məşğul olurum. Yəni, istədiyiniz hər növdə modellər
Məsələn, dərzilərin çoxusu, məsələn, atelyələr olan çoxusu belə bir şeylə məşğuldurlar ki, həm, məsələn, deyirlər, gəlinliklər və ziyafət geyimləri və yaxud da nə? Bəs sizdə necədir? Sizdə də elədir, yoxsa? Bütün boy, yəni paltarlar tikilir. İstənilən model. Bəli, bəli, gəlinliklər, ziyafət, gündəlik, nişan, hər bir şey. Bunu bu qaydada kəsirik. Aha. Bəy, indi bu pencəyə özünüz tikmişsiniz? Bəli. Tez bazar tikmişəm düzdə. Tez bazar tikib. Çox... Bu, əgər pencəyi tez bazar tikibsə... Yarım saat heç çəkməyib. Bunu kəsib tikməyib, valla. Yarım saat. Gələcəm onda sizin yanınıza. Baxacam saata, yarım saata görüm nə edə bilirsiniz. Hə, bu günlər yarım saatda nə edirik? Deməli, bunu kəsirik. Bunu kəsirik. Elə deyil mi? Demək, bunu ikiyə böldük. Aha. Arxa hissəni. Arxa hissənin... Şalvarda belə oturacaq yeri var. Oturacağını çıxardırıq. O hissəni kəsdiniz. Aha, bəli. Oturacağı çıxartdıq. Bu tam düz şəkildə yubqa olur ucu, arxası. Amma bunun qabaq hissəsində belə kəsiklər vardı. Onu nə edəcəyik? Qabaq, indi bunu çeviririk. Demək, biz buranı tikəcəyik bu qaydada. İynəliyin. Hə, iynəliyin. Çünki indi bizim burada tikiş maşınımız yox. Hə, bizim burada tikiş maşınımız olmadığına görə siz onu iynə ilə... Metresi boynundadır. Mən axırda qovacaqlar. Bu hissəni tikiş salınacaq, bəli, doğru bəli. Mu? İstəsəz, yəni yırtmac da buradan eləmək olar. Məsələn, tutalım, haradasa... Bir... Amma dibun burasında kəsiklər var, onu nə edəcəksiniz? O heç nə, o belə də qala bilər. Altına hər hansı bir parçadan ziqzaq şəkildə naxış kimi bir şey deləmək olar. Bura təsərrüfümüzdə canlandıraq ki, bura tikilib. Aha. Bu qaydada. Sonra belə çevirək. Həyat səhərdə başlayır. Anam baxır da, heç utanırsan. Utanıram, mən belə gedə bilərəm. Taliyində varmış, mən heç onu təsəvvür edə bilmirdim. Hara gedirəm, nə inirəm olsa dağılıb tökürəm, dəmə? Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? Ruhu seçməlidir bunu, gəlik biz ülkənin üstündə çox getməyək. İnşallah, yaya qədə gedəcəm, söz ver. Tadam, mən ama yata bilməyəcəm. Mən edim ki, iləşəcəm, o kimdir? Anıma demişdim ki, elçi gedəndə dedin ki, onun bir əndə sevgilisi var. Onun da adı piyanodur. Səhərdə mindəyik biz, nə gözəldir bu verli. Bəli. Özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. Dur, indi nə gündəyi pişirir ki, hətta özüm elə yiyə bilmir. Zəhmət olmasa onları düzəldənə qədər, mənim bir qonağım gəldi. O qonağımı mən bura dəvət eləmək istəyirəm. Can, Arif, gəl. Gəl, əzizim, gəl. Sən xoş gəlmişsən, Hümsənim. Sən xoş gəlmişsən. Sabahınız xeyir olsun, əziz sayqa sevərlər, əziz kanalı izləyiciləri. Doğrudan da çox möhtəşəmdir. Bayaqdan deyirəm, Allah, bura möcüzələr adasıdır ki. Bura möcüzələr adasıdır və mən demək istəyirəm ki, bura... Möcüzəli xanımların adasıdır. Ona görə də çox xahiş edirəm. Bizim və bütün xanımların sevdiyi möcüzə qadın. Baş üstə. Sən demə dünyada belə insan da varmış. Qəlbində dərdi olsa da hamıdan gizləmiş o Səni gördüyüm gündən adını dəyişmişəm Qoymuşam adını möcüzə qadın Sən bir sirsən, sehirsən, sənə can fədadır Kim səni sevsə qadın, dünyası dəyişər bir Kim ağlatsa səni Yanar, dünyası yanar
adını koymuşam senin möcüze kader. Derdini gamini gizletmişsen hamıdan kadın. Bircə dəfə gözündə sənin yaş görməmişəm. Sən necə dözmüşsən bu yalan dünyada qadın. Adını qoymuşam sənin möcüzə qadın. Dərdini qəmini gizlətmişsən hamıdan qadın. Bircə dəfə gözlərində yaş görməmişəm. Sen ne çaktız mı sen bu yalan dünyada kadın. Adını koymuşam senin mücize kadın. Sen okunmamış kitap, sen yazılmamış veraksan kadın. Sen dört fesilsen, hem baharsan, hem kışsan, hem yazsan, hem yaysan kadın. Bir dünyasan. Möcüze kadın, möcüze kadın. Derdini gamini gizletmişsen içinde kadın. Bir cedefe gözlerinde yaş görmemişsen. Sen nece düzmüşsen bu yalan dünyada kadın. Adını koymuşam senin möcüze kadın. Derdini gamini gizletmişsen hamıdan kadın. Hiçbir zaman gözlerinde yaş göstermemişsen. Sen nece dözmüşsen bu yalan insanlara. Adını koymuşam senin möcüze kadın. Adını değişmişsen, adını değişmişsen. Koymuş adını möcüze kadın. Adını değişmişsen, adını değişmişsen. Koymuş adını möcüze kadın. Möcüze kadın. Cahit. Buyur, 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 eyleş. Aziz, değerli Sayga Cahit. Ben bütün izleyicilere demek istiyorum ki Sayga Hanım doğrudan da çok güzel bir, möcüzeli bir hanımdır. Ha, niyesini açıklayacağım. Çok sevirəm, çok sevirəm. Ha, ben verişə dəvət alanda dedik ki sabah geleceksen, səhər tezden geleceksen. Dura biləcəksən mi yuxudan? Dura biləcək. Var, Sayga Hanım. Ve dura biləcək ama... Hayat səhərdən başlar. Güzel bir hanım gelir. Bizim program hanımlara daha çok üstünlük verir. Ve hanımların, kadınların inceliğini duyan kişilerimiz de var. Bəli. Ülker'i dəvət eləmək istəyirəm. Ülker gelir, Ülker. Hoş gördüğün sabahın sabahınız xeyir olsun. Sən də, sən də deyəsən. Sən də deyəsən, mətbəxtdən keçirsən ha. Məni səhərdən öldürüb orada. Gəl bura. Gəl bura. Gəl bura. Və bu mənim şirin laləm. Ay maşallah. Şirin laləm nə hazırlayıb? İndi hal-hazırda məsələn toyuğun döşətindən artıq belə qızartdı və kartofu keçirtdi. Nə deyirlər ona? Çörpədən keçirtdim, kartoflar etdim. Oradan keçirtdi və indi topalarla onu bir balaca qızardır. Bir balaca qızardır və onu da indi, yəqin ki, indi nələr söyləyir. Bu, əlbəttə. Yəyəcək, amma sən nə edirsən? Bax, mənə o maraqlıdır. Bu mətbəxtdə sən nə edirsən? Mən bacardığım şeylər var. Mama yaxşı pişirəndi, amma mən bilirsiniz necədir, istəsəm pişirərəm, sadəcə həvəs göstərmirəm. Amma indi anam baxır da, baxır. Heç utanırsan. Utanıram. Elə isə sən yalnız oxu, əzizim. Gəl və oxu. Gəl və oxu. Buyur, əzizim, buyur və elə gözəl-gözəl mahnı ilə, ifa ilə buyur və mahnını... Ha, bax, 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 gəl bura, gəl bura, hələ mahnıdan əvvəl. Bax, görürsən, bax, ayağındakilər bax, cins. Ondan bu gedir. Bu il, bu il. Demək olar ki, o kombinlər olunur da, tamam mı? Və bax, indi şalvar idi və bunu kəsdik, düzətdik, belə bir şey elədik. Önü razrezdi. Önü razrezdi.
Hə, önü razrezdi. Bax belə bir şey. Aha. Və bir də indi operatorumuz qəşə-qəşə çəkəcək bunu. Bax, bunu gəl bura. Şalvar idi. Gəl bunu, gəl, hə, sən öz. Yupka idi. Aha, şalvar idi. Çox qəşəng. Və indi onun altına da başqa bir çit parça da qoymaq olar, elə deyilmi? O kəsiklərə. Bəli, bəli. Dantel, tül də olar, naxışlı tüllər olur. Onlar da dəbdədir. Tamam. Burasına, burasına və ya. Qəşəng bir şey gözəl. Sonunda burada artıq işlər bitir. Aha, bəli. Bu iş bitdi, amma indi növbəti dəfə gələnə qədər bunu artıq siz ateliyenizdə tikərsiniz. Bəli. Məsələn, bax sənə də aiddir. Gəl bura. Deməli, məsələn, harasa gedirsən, ya klip çəkilişindəsən, elə deyilmi? Bir də görsən ki, bir dənə də kadrda bir dənə də geyim lazımdır. Nə etmək olar, nə iləsə, nə isə. Bu adi, belə deyək də, parçadır. Doğrudur mu? Bundan biz nə edə bilərik ki, klipi gözəl alınsın? Məsələn, baxın görün, burada nə var belə? Burada heç nədə, bax. Hə? Onu bəlkə bunu bir dənə çıxarta bilirik. Çıxarsam? Yox, mikrofona danış. Bunu bilmirəm də, indi baxın özünüz, necə istəyirsiniz. Hə, bir dəqiqə. İndi sən bir dənə bunu düzəld. Bunu düzəldim. Düzəldək. Səni bunun üstündən indi bir şeylər eləyək. Bəli, bəli. Baxın, bunun əvvəlini tez üçün nə etmək olar? Demək, biz bunu belə götürürük. Buradan düyün atırıq. Tamam. Və indi belə eləyək. Yox, bunu ver mənəm. Bunu soynaq, tamam? Aha, belə. Hə, indi onu giyin, zəhmət olmasa. Bəli, peşəsində o. Hə, bəli. Ay, maşallah, nə gözəl. İstiyor mu? Hə. Və? Çəkirsən də. Sari. Yox, sari deyil. Məncə, Sariyə heç oxşamır bu burada. Onu bir dənə, hə, nə iləsə bu, vururuq, hələ deyilmi? Və... Onu sadəcə arxadan bağlayırıq. Bir sancaqla bağlayırıq. Bəli, səni gözləyirdim. Yəni ki, hə... Çünki biz harada nə görürüksə, onu burada eləmək istəyirik ki, yəni bunu həqiqətən eləmək mümkündür. Möhtəşəm. Konu deyə bilərsən ki, bunu mənə xaricdən göndərirəm. Mən deyəsəm, bugün belə gələcəm. Özünüzdən nəsə yarada bilirik də. Bəli, niyə də olmasın, gördünüz. Gözəl bir şey. Nə? Məncə qəşəng oldu, hə? Bir də bu saçını arxaya elə. Arxaya elə. Hə, bəylərimiz, necədir? Gözəl oldu mu? Bəyəndi. Tez bir zamanda. Həqiqətən də çox gözəl oldu. Tez bir zamanda. Mən belə gedə bilərəm. Gedə bilərsən, məncə çox gözəl oldu. Aynen, da uyuşduq. Hə, gəng oldu. Belə də, yəni, bu hissəni də... Baxın, mən sizə göstərim. Hə, bu hissədə buradan tikilə bilər. Biraz dön, zəhmət olmasa. Bax, görürsünüz, bu hissə tikilə də bilər. Bəli. Göstərirəm sizə. Bu hissə tikilə də bilər və yaxud da ki, sancaqla vurula da bilər. Elə deyilmi? Bəli. İndi isə zəhmət olması pencəyəvi ki. Hə, bəsdir. Biz yalnız, belə deyək də, baxdınız, bəyəndiniz, göstərdik. Hadi, elə isə özünüzlə evdə bunu edə bilərsiniz. Mənə elə gəlir ki, çox gözəl alınar. Çünki əlimizin altında olan bir də nədir? Parça və bir də kəmər. Hə, bir də sancaq. Bu çox önəm daşıyır. Giyindim. Aha. Bəli. Buyur və ifanı təbii ki, dinləmək istəyirik. Sabahınız xeyir olsun. Bütün Azərbaycan xalqını salamlayıram bizi izləyənləri. Nə yaxşı qonşu oldu bu dünyada, ayrı-ayrı doğuldu bu dünyada, axır gəlib bir oldu bu dünyada, ey həyat sən nə qəribəsən, sən ay kimi baxdın mənə, sən gün kimi baxdın mənə.
Zahmet olmasa buyur eyleş. Ve Ayşe, ben seni ateliyeye yola salıram. Neye göre? Çünkü sen bana bir tane de demiştin ki bir şey hazırlayacaksa ona göre. Ve bunu tikirsen, hazırlayırsan ve inşallah sabah seni gözlüyüm mü? Biraz bizde böyle şey var da, mesela hansı ateliyeye girsen modelir der ki, sabah hazırdır. Sabah sen gelirse der, yok bir balaca elimde işler var da orada hırdalıklar var. Onu elemeliyim. Birisi gün gel. Birisi bir saate getirin. Teşekkür ederim. Çok sağ ol Ezim, minnettarım. Ve ben seni yola salıram. Çünkü bizim hele söhbetlerimiz var. Ben ise gidim size çay getireyim ve... Deməli, Ayşəni yola salıram. Ayşəni yola salıram, sizə çay gətirirəm və Şirin Laləmlə görüm nə hazırlayır. Biraz məşğul olum. Gittik. Gittik. Taleyində varmış. Mən heç onu təsəvvür edə bilmirdim. Hara gedirəm, nə inirəm olsa dağılıb tökürəm, deyil mi? Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? Ruhu seçməlidir bunu. Gərək biz ülkənin üstündə çox getməyək. İnşallah. Yaya qədər gedəcəm. Söz ver. Tamam. Mən ama yapa bilməyəcəm. Mən edim ki, iləcəcəm o kimdir? Anıma demişdim ki, elçi gedəndə dedin ki, onun bir əndə sevgilisi var. Onun da adı piyano. Səhərdə mindəyik biz. Nə gözəldir bu verli. Bəli. Özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. Göründü nə gündə? Ne pişirir ki? Hatta özü böyle yiyebilmir. Benim Şirin Lalem.
Ne edirsən? Qızartma aşamasına keçmişik. Ha, bu artık kızardılır. Bəli, kızardırıq bunları. Bəh, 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 bəh. Bunun dadına bak. Aha. İkisini de yandırmasam olmazdı. Yandırım. Bəli, bəli. Demek ki, mənə min şükür. Bəli, bəli. Mən sizin qazı hələ öyrəşməmişim. Eybi yox, problem deyil. Ama örgüşenden sonra el çekmeyeceksen de bilirsen. Çalışarım ki yandırmayın. Demeli belə, bizim artık bunlar kızardı. Döş eti kızardı. Kartofla olan o topa benzer nelerse var. Hazır vəziyyətdədir. O buradadır. O buradadır, o hazırdır. Tamam? Tamam, o hazır. Ha, bu da hazırdı. Ve... Demek olar bu da hazırdı. Aha. Benim gözəllərim, değerli dostum. Çayımız da geldi. Bəli. Çayımız da geldi və söhbətimiz də baş tutacaq. Amma təbii ki, söhbətimiz daha çox mən istəyirəm ki, mahnısında çox qəşə bir söz var idi. Dedi, möcüzə qadın. Doğrudan mı sən bu qədər mi inanırsan qadının möcüzəli olmağına? Mənə gəl möcüzəli qadın deyəndə o dünyaya övlad gətirir deyə möcüzəli qadındır. Bilirsiniz Tayqa xanım, siz bu mahnını neçə ildir bilirsiniz də mən yazmışam, sözlər də, musiqi də mənə aiddir. Mən hələ də illər keçsə bütün hala gedirəmsə hamı bu mahnını istəyir. Əslində bilirsiniz, mən bütün analarım əllərindən öpürəm. Mən elə düşünürdüm ki, Allah rəhmət rəhmət eləsin, mənim anam da həmişə mənə dedi ki, bu nə mahnıdır belə. Bəzən heç yazdıqlarım ağlıma gəlməzdi ki, bütün bu yazdıqlarım mənim... Və mənim anamın və başqa anaların, başqa qadınların da taliyində varmış. Mən heç onu təsəvvür edə bilmirdim. Çünki, baxın, övladınızın biraz çətinliyi olsa, siz dərhal onu həll etmək üçün çıxış yolu axtaracaqsınız. Bəli. Yəni, mümkünsüz çətinliyi, hətta elə analar var ki, onlar düşünürlər ki, qırlarını, qızıllarını, evlərlərini, övlərlərinin yolunda fəda edirlər illərini. Və mən bunu yazanda belə düşündüm. Balaca uşaqlara baxdım, onların necə xoşbaxt olduğunu gördüm və dedim ki, onlar necə sevinirlər. Ancaq biz onların istədiyini necə əldə etdiyimizi onlara göstərmirik ki, gecə gündüz çalışır, ana saatlarını fəda edir, balaca uşağı böyüdür, məktəbə yola salır. Hə, gəlir olur onu 18 yaşı. Ana yorulur, indi bilmir. Amma ana heç kim bilə bilmir ki, bu illərə qədəri o övlad geriyə qaytaracaq ya yox. Ona görə yazdım ki, sən necə dözdün bu yalan dünyada, yəni bu, sən necə dözdün adını qoyuram möcüzə qadın. Bütün analara ərman etmişəm. Təşəkkür edirəm. Bu bir, ruh, bu bir mənim xəyalımda olan bir ruhdur. Onun həqiqətən nə cinsi var, nə adı var, nə soyadı var. Bax, elə sənin adından və hər kəsin adından deyirəm ki, mən bütün böyüklərimizin, mən xanımlarımızın, nənələrimizin, analarımızın əlindən öpürəm. Kaş mənim də anam sağ olaydı. Elə mən onu doyunca əlindən öpüb ona qulluq edərdim, amma həyat bu. Belə isə səndən gözəl bir mahnı, amma o mahnını ifa eləyəndə bir xanım da gələcək bura. Özünün möcüzəvi əl işlərindən bizə nələr edəcək, nələr, nələr göstərəcək, nələr. Buyur əzizim. Küskünəm, heç özümdə bilmirəm. Hava yenə yağışlı, sevinirəm, gülmürəm. Təbəssümüm qaçıbdır, oturmuşam fikirli. Qarşımda bir fincan çay, niyə beləyəm qəmli? Təbəssümüm qaçıbdır, oturmuşam fikirli. Karşımda bir fincan çay, niye böyle yangındı? Neden böyle küskünem? Hiç özümde bilmirem.
yavaşlığın sevinmeren gülmüren. Yağış yağır, düzünde sen sevmirem. Bulutlar ağlayanda, ben de deyip gülmürem. Belki de darıkmışam, ürek coşup çağlayıp. Keçen ömrüm için, bu gözlerim ağlayıp. Küskünden hiç özümde bilmirem. Hava yine yağışlı, sevinmirem, gülmürem. Neden beni küskünem hiç özümde bilmirem. Hava yine yağışlı, sevinmirem, gülmürem. Etrafıma bakıram, herkes beni çok sevir. Amma nədənsə içim tənhalıqlarla keçir. Nədən belə küskünəm, heç özüm də bilmirəm. Heç özüm də bilmirəm. Özüm də bilmirəm. Nədən belə küskünəm, gözümde bilmirem. Hava yine yağışlı, sevinmirem, gülmürem. Neden beni küskünem hiç gözümde bilmirem. Hava yine yağışlı, sevinmirem, gülmürem. Siz her zaman gülün. Her zaman üzünüzden o tebessüm eksik olmasın. Ben sizi çok sevirim. Seher deminde Arif Selimov Can. Ve tabii ki ne güzel Ülker. Adı var verilişinizin. Ne güzel Bəli. Adı var. Seher demi. Bəli, ben ise bir tane de Ülker davet Bəli. Edeceğim bura. Ay Ülker, sen Ülker yok. Sen otur sen. Allah bu da başka ülker davet edirəm. Ne güzel. O da başka cür istedatlıdır. Ülker. İki ülkenin arasında arzı tutar. Bu, elbette. Elə isə, mən onun stolunu bura gətirim. Çünkü bunu kim apardı ora? Mən onu bilmirəm. Gəl, gəl ay Ülker, gəl. Bak, sənin için gözəl bir dənə buradan masa ayırıram. Çok sağ olun. Buyurun. Teşekkür ederim. Ülker bilirsen neler neler bacarır neler. Ülkerler istedatlı olur da. Onun bu bohçasında neler var neler var. Bunu da hazırlayacağım. Ha, bunu hazırlayacaksınız. Ne güzel. Burada kalem de var. Ben bunu görebilirim. Böyle. Benim mevzum Atlas mevzusudur. Atlas nehtar üzerinde. Aha. Ona göre ben ancak Atlas nehtar üzerinden iş getirmişim. Ne güzeldi bu. Bəli, bu hem resim eseri ve resme can veren renk atlas. Bakın, bu hanım neler bacarır. Bir tane ben size bunu gösterim. Bakın hele. Ve demek ki, böyle bir eserlere, görürsünüz mü? Canlı parçadan, lentlerden güller. Bu da bir kreatif fikirdi. Öyle değil mi? Çok güzeldi. Ve daha neler var neler bunu helali bura koyabilirim. Sevgi Hanım bunları Ülker Hanım'a almak da olur mu? Elbette. Ne güzel. Bu ise hamının güldüğü sabah katıq bankasıdır. Ben ondan güldüğünüzü ne bankası? Katıq, katıq bak. Yani Oo. Adı katıq bankalar gibi var. Biz onu eləyemezdim. Ha? Bu eləyemezdim. İnce ince işlerdim. Bəli. Ya. Ha, görsən Ali. Ha, onu bak belə qoyuruq. Ha, mikrofondan zəhmət olmasa verin mənə. Sehirli lələklər. Atlasdan hazırlanmış. Atlasdan? Bəli, toz çiçəkləridir. Yəni mövzumuz Atlas lent olduğu üçün. Bəli.
Ancak atlas netler üzerinden işlemişim ben bu defa. Yeah. Ay ne güzeldi bunlar. Ev için aldım. Ben ev dekorudum. Ha beh beh beh. Ya hemen alıp sonra sen. Ben salam Ardıl şey Arif alır. Doğrudan ad gününe gelirim buradan. Sonra bir hediye ben yiyorum. Beli beli. Çünkü güzellik. Hele bu satış öyle buradan ödeyecek diyorsun. Beli beli beli. Nece güzeldi. Ben salam. Bu da benim bahtım. Ay ne güzeldi bunlar. Çok geçerdi. Etmeyi olursa kadar. Ay ne güzel. Mən olsa da hara gedirəm, nə edirəm olsa dağıdıb tökürəm, deyilmə? Buyurun. Balaca vaxt elə bilirdim ki, Atlas Netdə ancaq gəlinlik toy günlərində Atlas maşınları bağlamaq üçün bantiklərdir. Sultan, bir bunu yaxından çəkdi. Nə olur. Bu gözəl gülü, buyurun. Bu gözəl gülü bir burada qəşək-qəşək çək zəhmət olmasa. Buna bax hələ. Buna bax. Görün necə gözəldir. Çox qəşəngdir. Təşəkkürlər. Mən indi bunu belə qoyaq bura. Mən bunları burdan götürürəm. Və bu gün bizim üçün atlasdan nə hazırlayacaqsınız? Bəli, o da atlasdan olacaq. Hə, mən bunları yığışdıra bilərəm burdan. Təbii. Mən həyatda ən xoşuma gəlməyən bir şey odur ki, vaxtımı dəyərsiz keçirtməyim. Yəni vaxtımı boş keçirmədən heç xoşum gəlmir. Aha. Ona görə orada oturub artıq işimi başladım ki, mən gələndə çünki biraz yarımçıq olsun. Hə, siz bayırda artıq işə başlamısınız. Bəli, başladım ki, biraz geçsin, amma indi tamam. Gedəcəm mən. Elə isə siz orada, onları açın. Mən verəm sizə mikrofonu, yoxsa bu məndə? Hə, problem yoxdur, verin. Çünki mən artıq Ülkərlə söhbət edirəm. İki İlkərin arasında dayanıb, təbii ki, mən arzu tutmaq istəyirəm. Allahım, səhər dəmi. Xoş olsun hər zaman. Amin. Ürəyinizcə ola biləcək bir proqram olsun. Amin, amin. Tutur, mən də tutum biraz. Görürsən, Ülkər, görürsən. Mən qoy aradan çıxım. Niyə aradan çıxırsa, elə sənlə bağlıdır. Hə, mənlə bağlı, mənlə. Mən arzulayıram ki, Sayqa Cahidlə inşallah bu verilişdən sonra Ülkər Sayqa Cahidlə bizi gözəl Azərbaycanımızın bölgələrinin birində bir toya dəvət eləsin. İnşallah. Amin. Mən sabah səhər yenə burada olmalıyam. Mən gedə bilmərəm. Heç olmaz, axşam gedib səhər. Xeyr, xeyr, əsla. Əsla mən gedə bilmərəm. Biz gedirik Ülkərlə. Hə, siz Ülkərlə gedin. Mən elə bu Ülkərlə burada qalıb yeni işlər görəcəyik siz gələnə kimi. Niyə görə S hərfi seçmişəm? Hə, kanal S. Kanal S, səhər dəmi və Sayqa xanım. Aa, ona üç dənə esin birləşməsidir. Esin seçmişəm, mən bunu, bəli. Siz bunu düzəldin. Mən, baxın, bunu belə eləyim. Aha, deməli, Ülkər xanımın əlində bu indi başlayıb da, arxada eləşmişdi, başlayıb bu işə. Deməli, bu işi edir və mən bunu studiyamızın ən gözəl yerindən asacam və yadigar saxlayacam studiyamızda. İnşallah. Buyurun. Buyurun. Və siz... İş, artıq başlayırsınız işə, mənim artıq şirin laləm orada demək olar ki, işini bitirmək üzrədir və Ülkər, hər şeydən o qədər danışdıq, sənə söz çatmadı danışmağa. Yox, xoşdur. Yox, mən bilirəm ki, son zamanlar sən daha, belə deyək, öz proqramında, yəni mahnılarında klasik estradaya zaten yer verirdin, amma son zamanlar ona elə bil ki, bir özünə məxsusluq eləyib, tamam, dəyişmisən. Doğru mu? Mən ümumiyyətlə bizim klasikamızı çox sevirəm və əlbəttə ki, məndə də klasik estradadır. Mən çalışdığım qədər bu yöndə oxuyuram, sən özün də bilirsən. Ona görə heç o öz tərzimi dəyişməyə də istəmirəm. İnşallah yeni ifalarımı da təqdim eləyəcəm, hələ yeni o klasik estrada. Aha. Nəsə bu burada nəsə yaxın gəldi. Ay qız, niyə ərə getmirsən? Gedəcəm. Nə vaxt? İnşallah, yaya qədər gedəcəm, söz ver. Tamam. Hansı kameraya baxırıq? Bu kameraya baxırıq. Və bu kamera yaxından göstərir Ülkəri. Ülkər Yaşar. Bu yay toy olacaq. Yo, dedim yaya qədər, inşallah. Hə, mən yay dedim, dedi yaya qədər. Bu yaz toy olacaq. İnşallah. Mən bir siz necədir? Mən istəyirəm, niyə istəmirəm? Amma qismət Allahdandır da. Allah Taala əgər mənim taleyimi gözəl insan yazıbsa, gedərəm. Baxın,
Mən ama yapamayacağım. Ben dedim ki, acaba kimdi? Anlama demiştim ki, elçi geden dedi ki, onun bir de sevgilisi var. Onun da adı piyano. Seher demindeyik biz. Ne güzeldir bu belli. Bəli. Özüm pişirdiğim yemeği özüm yiyebilmirim. Önünde ne günde pişirir ki? Hatta özüm öyle yiyebilmir. Belki bu möcüzələrdən biri odur ki, artık yaş ötəndən sonra sən artık bəyənmirsən. Necə ki kişilər bəyənmir, araşdırır, axtarır, nəsə bir balaca bir səhv tutur, deyir, yox, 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 mən ailə qura bilmərəm. Eynən şeydə bu xanımlardadır. Mən Ülkəri tanıdığım üçün demək istəyirəm, mən dəfələrlə baxmışam. Ülkər, elə bilirəm, içində bir dənə də başqa Ülkər var. Elə bir onun ruhu qoymadığı qədər. Yəni, sanki gözləriylə Ülkərdə o hissiyat var. Ha. Məsələn, bir insan olsun, bir məclis olsun, hələ adam gəlib çıxmayıb. Hələ nə istəyəcək, hansı mağnında deyəcək. Uzun Ülkər ondan qabaq deyir ki, əşk yox, və yaxud da durur o adamın yaxınlaşdığı mağnını oxuyur. Ona görə onun ruhu seçməlidir bunu. Gərək biz Ülkərin üstündə çox getməyək. Ama yaya kadar toy olmaz, biz oynamalıyız. Ben de çok istiyorum. İnşallah kismet Allah'tan. Yaxşı olar da. Necə bir-birinə siz de tanışa gəlməmişsiniz. Biz məclislərdə tez-tez olduğumuz üçün bərabər düşürük. Ona görə artıq Arif mənim xasiyyətimi belə. Yox, mən belə nazlana-nazlana danışma. Nazlana-nazlana. Arifə nə var ki? Arif evlənib, ailəsi, övladı. Başa düşürsən, yəni ki, başın üstündə damı, qarşısında xanımının gətirdiyi isti yeməyi. İstəməzsən ki, sən də bir kəsin qarşısına dəmli-dəmli bir çay gətirib qoyasan. İstəyərəm. Onunla birlikdə harasa gedəsən. İstəyərəm. Neşə istəmirəm? Bir övladın ola deyəsən ki, Sayğın, mən proqrama gələ bilmirəm. Çünki mən övladımla istirahətə gedirəm. İnşallah olar da. Mən çox istəyərəm. Həqiqətən, çox istəyərəm bu sözü eşidir. Amma nə zaman? Sən dedinsə, deməli eşidəcəksən. Söz verirəm sənə. Biz də bu Ülkər xanımla bir dənə xonça düzəldirdik. Gücümüz ona çatır, elə deyil. Mənim gücüm nəyə çatır ki? Bir dənə xonçaya çatır da. Bir dənə qəşək Ülkər xanımla xonça. Arifə də deyirik, bir dənə qəşək mahnı hazırlayır. Mən də gəlirəm, toyduğunuzu əl çalır. Oğlan iqid, qız qəşək. Biləsən də, Arif, deməli, proqramlarda hər zaman çıxırdı. Ülkər Yaşar qızı, Ülkər Yaşar qızı. Dedim, ay qız, hər kəs bilir, sən Yaşar qızısan. Çünki daim sənəti yaşayacaq. Daim rollarda sonsuzluq işarəsi ola biləcək bizim dəyərli ustadımızın, dəyərli aktyorumuzun, dəyərli sənətkarımızın qızısan. Amma səhnəyə uzun ad yaraşmır. Qızı sözün çıxar. Nəyə gəl? Necə qalsın? Ülkər Yaşar. Daim də mahnıların yaşasın. Daim sən. Amma övladından gəl. Gələn dəfə övladından gəl. İnşallah, söz verəm. Övladınla gəl, yoldaşınla yox, övladınla. Qıcağımda gələcəm. Bəlkə də artıq ailəlisən. Mənim dilim çöndü səhvən belə bir söz dedi. Yox, yox. O soysuz bu qədər insan gözləyir. Yox, yox, elə olsa mən deyərəm. Yox, deyərəm, sayqadan mən gizlətmərəm axı. Elə şey ola bilməz. Olsa deyərəm, mütləq də heç. Sevdiyim insan yoxdur, o ki, qalsın həyat yolaşı. Bu yay daha məhsul olacaq. Olacaq da, mən yaxşı şeylər göndərəm ki, olsun. Hə, kainata göndər. Və biz də o gözəllikləri, indi bura mən bir gözəlliklər gətirmək istəyirəm. Öncə orada göstərim. Mən kömür edə bilərəm. Hə, yemək var, yemək var, yemək. Mən indi, baxın, mətbəximizə... Artıq mənim şirin laləm, əllərim var olsun. Burada artıq bu yeməyimiz də hazır. Bu da və hətta gecə yorulmadan çiğ köftə də hazırlayıb. Təşəkkürlər əzizim, minnətdaram. Amma indi nə edirik? Mən sizə verir, biz orada 3-4 nəfər idi. Mən burdan sənə gözəl belə boş qab verirəm, tamam? 2 və 4. Bəs eləyəcək mi? Yox, balaca verim. Belə. Bunları qəşək-qəşək. Dörd yer. Əsas odur ki,
bir dənə zəhmət olmasa göstərin və sıralanma ilə bir daha indi hal-hazırda bizə baxan tamaşaçılarımıza qoy bir daha üzərindən keçək. Gün ortaya tez nə hazırlamaq olar, mümkündür onları. Demək, biz yuxa arası, lavaşın yuxa arasında... Toyuqdur, şaurma kimi də adlandırmaq olar bunu, toyuq sarmadasındadır. Bunun içərisində soğandı qızardırıq, balqar biber üstünə əlavə edirik, sarımsaq da əlavə edə bilərik kim istəsə. Və onların hamısını toyuq döşündə ayrıca qızardıb onlara əlavə edirik. Ondan sonra üzərinə bir az mayonez, bir az keçub töküb, bir az da petruşka şüyüd, dadına görə. Kim istəməsə tökməsin. Bunları eləyirik, sonra lavaşlara büküb qızardırıq. Bu həm uşaqlar üçün, həm böyüklər üçün çox gözəl bir qəlyanaltıdır. Bu da toyuq döşü. Döymüşük, ədviyyatlamışıq və yanında kartof topları ilə. Bu isə bizim çiğ köftəmizdir. Bunun artıq resepini hamısı beymirik. Hamısı çox ləziz görünür. Çiğ köftə zaten hamı bilir necə hazırlanır. Çox əziyyətli bir işdir. Və yalnız mən onu demək istəyirəm ki, mənim dəyərli, sevimli bizim hamımızın Kanal S tamaşaçıları göz haqqınızı halal edin. Biz burada nələrdən istifadə etmişiksə, bu bizim hər birimizin mətbəxində, soyuducusunda olan ingredientlərdir, məhsullardır, ərzaqlardır. Biz qeyri-adi, mən birinci gündən söyləyirəm, qeyri-adi heç bir məhsul istifadə etmək istəmirik. Çünki mən gözdən çox qorxuram. Çünki bizi yaşlı da baxır, cavan da baxır, hamilə xanımlarımız baxır. Amma bu belə bir şeydir ki, bunu hər kəs edə bilər. Çox asan və dadlıdır. Təşəkkür edirəm. Sən servis edirsən, Arif gəlib gətirəcək. Tamam? Və orada çəngəllər də oradadır. Mən isə gedim. Çünki Ülkərdən gözəl bir mahnı istəyirəm. Biz orada artıq mahnı ifa eləyənə qədər Arif gəlib sənə kömək olacaq. Bəli. Təşəkkür. Hə, sən onu bölə bilərsən. Böl. Sən burada, onunla məşğul ol. Hə, mən bilirəm. Tapa bilsiniz, əyəm bilirəm. Yirəm orada, acından burada. Və indi bir kəlmədə mən burada baxım. Mən burada baxım, görüm, orada mikrofon var. Bax, burada neynədir? Deməli, bu işarələr elədiniz və bu qırmızı saplarla. Bunlar qızıl günün skeletidir. Hə, qızıl gün skeletidir. Qızıl gün bunun üstündə saxlayacaq skeletlər. Və bu lentlərlə, ora qızıl güllər və bu lentlərlə də yəqin yarpaqları. Bəli. Bunun üstündə bu lentlər olacaq qırmızı rəngdə qızıl güllər. Kənardan, aşağıdan olacaq yarpaqlar belə qalxacaq yuxarı yaşıl rəngdə. Təşəkkür edirəm. Sən isə gözəl bir ifanla, bəlkə görək Arif orada nə etdi? Arif yeməyə gətirir, yoxsa yox? Nə bilim, dedi gətirəcəm də. İnanmıram, o yolda yiyəcəyəm sizin. Ay, gələr.
yemeğe geldin. Orada yiyirsen, ne yiyirsen? Sen ki bizi burada aç koyu. Yiyir orada, yiyir. Ay, yok, ne var ki? Ha. Seherden indik biz. Ne güzeldir bu verli. Bəli. Gel de gel çok da Arif gel. Gidin sen Allah düzünden bana. Bak Lala Xan şahidimdir. Böyle bir şey. Lala Xan geldiğinde böyle bir şey yemişim orada. Bunu da ki bak böylece düzelttik. Ne tatlıdır ne tatlıdır. Yemedin Lala sen. Lala Xan gelin deyin. Sen yemedin. Yemişim ya. Diyelim ki gelin. İnsanı Lala Xan'a getirdim. Arif'e kalsa onu da yiyelim. O deyilere insanın elin tuzu olmalıdır ya. Bəli. İnanın yemedin. O var sizde. Ben bu da sizin. Sağolunmuş olsun. Necə gözler hazırlayıb orada. Necə qəşəng oldu süfrəmiz. Buyurun Vilkalar. Buyur. Ne güzel göründü. Bir şeylerden ne gelmeye var. Bəli, bəli. Beh, beh, beh. Hələ bir tərəfdən bəzədi. Burada ülkənin yeməyi, burada ülkənin əl işi, burada Arifin əziyyəti, zəhməti. Ben necə gözəl. Nuş olsun, buyurun. Burada da sayıca aidim. Bunu da bu tərəfdən qoyaq. Bax, belə dadlı yeməklə, belə gözəl əl işinlə, belə gözəl şirin söhbətlə sabahımızı necə deməyək ki, səhər dəmi elə bu dəmdir. Elə bu vaxta gəlir çatırda. Süfrəmiz gör nə gözəl görünür. Allah Taala hər birimizin, hər kəsin, bütün tamaşaçılarımızın hamısının süfrəsini bol eləsin, gözəl eləsin, ruzul eləsin. Deyin də, mən tək qaldım axı. Amin. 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 Ülkər, dadlıdır mı? Bəyəndin mi? Duzu. Çox, mən bir deyirəm ki, gərək insanın əlin duzu olsun. Bəli. Çox dadlıdır. Elə ev yeməyi də, yəni belə deyək də, çox dadlıdır. Hə, yemək və maşallah, amma bişir meyvə yox. Sən ananı, mən salamlayıram. Çox sağ olun. Mən onu öpürəm. O gözəl xanımın əllərindən öpürəm. Çox sağ olun, Allah sizə və demək istəyirəm ki, mən bilirəm siz nələr çəkirsiniz, nələrə dözürsünüz. Bilirəm. Niyə? Siz inanırsınız ki, mən də ananı öpürəm, əllərindən də öpürəm, üzündən də. Bilirəm. O evdə olmasa, mən ac qalaram. Mən bunu bilirəm. Sənin təzə evində olmasam da, hətta dedim. Təzə evində olmasam da bilirəm. Yox, bilirsiniz niyə? Mən özüm pişirdiyim yemeği özüm yiyə bilmirəm. O məndən asılı olan bir şey deyil. Valla, iyi məni tutur, bilmirəm nədir. Amma özüm... Yox, göründü nə gündə pişirir ki, hətta özüm elə yiyə bilmir. Deyil, bir adam olsaydı gəlib bunu yiyərdim. Siz narsız mən heç restoranda yemeği yemirəm. Çox retki. Bəs sən niyə, nə bu bu boyda? Mən restoranda ancaq pomidor, xiyar, pendir yiyirəm. Ya, pomidor, xiyarla yəni belə bəslənirsən, belə? Bəli, ev yeməkləri daha çox sevirəm. Mən mamamın yeməkləri çox sevirəm. Yox, yəni həqiqətən forma filan yerindədir, amma pomidor xiyarla bitən bir iş deyil bu. Yox, mən baxır nə yeyirəm də, düzgün yeyirəm də, yaxşı soram deyərim sənə. Gör necə əsəbləşdirir, yalandan deyə-deyə, yalandan deyə-deyə, əlimdən vilkanı da saldım, buna baxı, gör necədir. Məncə yiyəyim, uşaqlar, məncə yiyəyim. Çünki yalan danışdın. Yiyəyim, məncə.
yedim. Hiç mi olmaz? Ben yedim çünkü. Yarın yak mı gelecek? Öyle şey yoktu da. İspirtle onu silerim. Ben çok acıdım. Ne bileyim, yemek adı... Ye, bak çok tatlıdı. Çok tatlıdı ve yemek adamın ağlını, Arif'in ağlını ele başından aldı ki, yemeğin nece geldiyse ve bütün her şey benim üzerime gitti. Ama ben yedim, ne yalan diyeyim. Çünkü çok acımıştım, toyuk yedim. Tahtıydı, kartoşkadan da biraz. Seher. Artık gün ərzində sənə yeməyə ehtiyac yoxdur. Yox, daha heç nə yeməyəcəm. Bəs salam. Doydum. Sonra demək ki, mən evdə yemək yemirəm. Yox, burdan çıxıb gedirəm idmana. İdmana. Sonra mən restoranda yemək yemirəm. Elə xiyar pomidorla belə də dolanıram. O, bəzi adamlar deyir, bir xurma ilə dolanıram. Yox, əslində, doğrudan elədir ya. Mən səhər yemək yiyirəm, gün orta, axşam 5-də yiyirəm, axşamdakı mən acısam, yəni pendir, pomidor, xiyar yiyirəm. Gecə mən yemək yemirəm, axşam işimiz delədir ki, gəlirik, acı oluruq filan, amma çalışıram, yəni... Meyvə filan da yemirsə? Hə, meyvə yiyirəm. Yəni, ürəyəm istəyən bir... Məsələn, indi bax, görsünüz bu qızarmadda, məsələn, amma o qədər iyi xoşuma gəldi, qəşəng iyi var idi. Ona qədər yedim və çox tatlı idi. Məsələt, görəm, sən də yedin. Yiyəcəm, yiyəcəm, baxıram. Ha, hələ nəyə baxırsan? Nəyə baxırsan? Yiyidə, sən özə Arif yiyəndi ya, xoşdur, tatlı yeməklər. Hər gün bizim mətbəxtə dadlı yeməklərimiz hazırlanır. O yeməklər hazırlanır ki, gün orta üçün uşaqlar, əgər dərsdən gələn varsa, dərsdən gələn, universitetdən qayıdan varsa, işdən gələn varsa, artıq tez özü üçün soyuducunu açanda mən nə hazırlayayım demədən həmən götürüb bir şeylər hazırlasınlar. Çünki biz həqiqətən də bunu yemək bişirən xanımlar bilir. Elə bəylərin də çoxsu var ki, yemək bişirirlər və onlar bilir ki, hər dəfə istəmirsən eyni yemək yeməkdə, fərqli-fərqli yeməklər istəyirsən. Ona görə də bax, bizim proqramımızda daha çox xanımlara buna görə yer ayrılıb. Bax, mətbəxtdə tərəz nə hazırlamaq olar? Və yaxud da əlimizin altında hansısa, bax, bilirəm ki, məsələn, bizim evdə də o qədər elə, belə deyək də, bu lentlərdən var ki, mən də fikirləşdirəm, bunu neynəyəcəm? Amma görün, nə gözəlliklər yaratmaq mümkündür bir lentdən, elə deyilmi? Ona səbir lazım. Həlbət, həm səbir lazımdır, həm gözəllik lazımdır, həm bacarıq lazımdır. Eyni zamanda, baxın, artıq bugün qonağımız olan Ayşə xanım, necə bir dənə adi artıq geyinilməyən köhnə cins şalvardan, amma necə gözəl bir ətək hazırladı və inşallah sabahki proqram və yaxud da ki, ondan sonraki proqramımızda təbii ki, onu gətirib təqdim eləyəcək. Elə deyil? İnşallah. Və məncə siz də yararlanın. Və ona görə burada hazır eləyirik ki, ara sıra bizim dostlarımız, operatorlarımız o işləri sizə göstərirlər ki, siz də bunu evdə edə bilərsiniz. Çünki bu, hər bir xanımın içində olan bir cövhərdir. Bunu sadəcə çıxartmaq lazımdır. Məsələn, mən bildiyiniz kimi, 1-2 ilə yaxın idi, proqram aparmırdım, aparıcılıq eləmirdim, fəaliyyəti dayandırmışdım. Siz bilirsiniz, mən nə işlə məşğul idim amma evdə? Mən evdə, baxın, qolbağlar düzəldirdim, muncuqlardan qolbağlar düzəldirdim, boyunbağlar düzəldirdim və yəni, mən bunu sevirəm, təbii daşları sevirəm. O təbii daşlarla mən qolbağlar düzəldirdim. Bugün indi o qolbağlardan taxmamışam. Amma, hə, mütləq formada ən çox sevdiyim daşlar ki var, o daşları alırdım və qolbağlar düzəldirdim. Bu, həm mənim əsəblərimi sakitləşirdi. Mən o daşlarla danışırdım, onların enerjisini, onların enerjisini alırdım. Və mən onlarla əsəblərim depresiyadan uzaq idim, əsəblərim sakitləşirdi və zamanın nə zaman keçdiyini hiss etmirdim. Deməli, səhər dəmi, 3 saatdir səhər dəminin enerjisi o zamandan bugünə gəlir. Bəli, o zamandan yığdığım enerjidir. İndi sizə və Kanal S tamaşaçılarına ötürürəm. Kim oxusun? Ülker mi oxusun? Ülker oxusun ki, mən də yemək istəyir. Necə? O yemək istəyir, ona görə. O yemək istəyir, ona görə. Gəl.
Min nefere bir derd olsa hükmen gelip tapar beni. Yeryüzünde bir it varsa gelip tapıp kapar beni. Min nefere bir derd olsa hükmen gelip tapar beni. Yeryüzünde bir it varsa gelip tapıp kapar beni. Arzum içimde garibdir, sinemde gam göyeribdir. Yuhuma ilan giribdir, yegin çalar omar beni. Bilinmir hiç uzak yakın, çokum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Bilinmir hiç uzak yakın, çokum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Sözden sirden usanmışım, fitne girden usanmışım. Tanrım yerden usanmışım, öz yanına apar beni. Hayallarım elek velek, yuhumda min fitne felek. Menim menim tek kalıp tek, öz özünden umar beni. Bilinmir hiç uzak yakın, çuhum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Bilinmir hiç uzak yakın, çuhum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Min nefere bir derd olsa hükmen gelip tapar beni. Yeryüzünde bir it varsa gelip tapıp kapar beni. Bilinmir hiç uzak yakın, çokum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Bilinmir hiç uzak yakın, çokum yoktur aza bakım. Damarımda nala akır, öldürer bu damar beni. Öldürer bu damar. Yani bravo. Heç nə, papan tatlı deyir ki, tatlıdır, elə deyil. Bax, sənin də bir çox yazdığın mahnılar var ki, çox gözəldir, çox, belə deyərlər, tatlıdır, yadda qalandır. Bir də görsən, oxunur mahnı, popülər də olur. Amma heç bilmirlər ki, o mahnının müəllifi sənsin. Səhər səhər istəyirsən qeybət edək, yoxsa söhbət edək. Elə qeybət edək, söhbət edək. Bilirsiniz, əslində mən düşündüm ki, Sayqa xanım, siz mənə içini görsünüz da necəyəm. Gələndə deyən, ooo, yeniliklər var. Əslində mən düşünürəm ki, mən özüməm, yəni hər bir baş verən o uğursuzluqda mı, yaxud da müğənninin mənim adımı niyə orada oxuyur, çəkir, niyə çəkmir, niyə unudur, niyə onlar qabağa gedəndən sonra unudurlar ki, etmişlərini, bunun bütün günahkarlarını həmişə, yəni, özündə axtar. Mən artıq özümdə axtaranda tapdım. Niyə? Çünki mən düşündüm ki, məni böyük sənətkarlar, yəni, daha genişləmən deyim, böyük sənətkarlar Flora xanımdan tutmuş, bütün sənətkarlar, yəni mənim bəstələrimi oxub, çox qəribədir ki, nədənsə sənətkarlar bəstəkarın, şairin adını deyirlər, amma nədənsə yeni müğənnilər, misal üçün,
uludurlar yani belədirlər. Məsələn mən sonuncu oxuduğum mahnı musiqisi mənim deyil, söz də mənim deyil. Bahar Lətif qızının repertuarındandı. Məsələn köməkçimdir ki, Sayğa xanımın verişinə gedirik, özə səhər verişidir. Kim olsa bir dənə də şən mahnı oxudu. Hə, mütləq. Başa düşürsünüz, yəni mən ona görə də sevə-sevə istəyirəm ki, yəni bütün bax siz necə bizə şərait yaratmışsınız. Mən elə gəlir ki, bir çox elə düşdüyümüz o durumlar ki var, onun səbəbi bizim özümüzük. Baxın, həm bəstəkarsan, həm gözəl müğənnisən, elə deyilmi? Amma rəsmi olaraq heç bir yerdə işləmirsən. Şəfiqə xanım Axundova, mən onun tələbəsi olmuşam son. Bəli. Mən artıq son günlərdə sözlərin gücünə inanıram. O qurban olum, o pandemiya dövründə dedi də, o daşlar falan danışırdım onlarla. Bax, inanın ki, Kanal S-ə mən gəldiyim gündən siz biləsiniz, yəni burada nə verilişlər varsa hamısına da təmənnasız olaraq mən olmuşam. Mən həmişə gözləmişəm, gözləmə mövqeyində olmuşam. Mən Ülkərə bir dəfə deyirdim ki, Ülkər xoşbəxt insandır ki, girdiyi yerdə, oturduğu zamandan siz deməyənə qədər heç vaxt deməyib ki, mən təqdim edeyim, mən Yaşar Nurinin qızıyam falan filan. Yəni biz təvəzzükarıq, otururuq, çəkilirik kənara. Azmı olub ki, Sayğa Cahidin illər əvvəl dayaq olduqları onu unudublar? Azmı olub? Yəni bu hamının başına gəlir, ancaq mən xoşbəxtəm. Amma mən həqiqə efir naminə demirəm, mən Sayğanı da oradan çox istəyirəm, sözü kəsirəm balamın toyunda. Mən nə bilim, həmişə onun görüşəndə, şov proqramı dəndirdim, Sayğa, nə olur, bir dənə veriliş olsun sən oldu. O qədər lazımsız var da, heç bir apara bilməyənlər. Amma Sayğanın təcrübəsi, kameranın üzbəyəz durması, yəni illərdir bu insan. Yəni həqiqətən də mən istəyirəm sən həmişə zirvədə olasın. Yalandan tərifləsin işinin xatirinə nəyinsə, sən də onu bilirsən. Amma illərdir ki, bizim dostluğumuz var. Sən mənə nə vaxt zəng eləmsən, nə demirsən, yaxşı, mən demişəm baş üstə, mən ikinci söhbət. Çünki ilk dəfə mən Ülkəri görəndə Yaşar müəllimdən müsahibə almağa gəlmişdim. Bəli, orada mətbəxtə oturmuşdur, balaca bir qızcığaz idi və orada mən tanış oldum, dedi ki, bax, bu mənim qızlarımdır, bunlar mənim, necə, bunlar mənim var dövlətimdir. Bunlar mənim var dövlətimdir. Amma bugün nə xoş mənə ki, bugün Yaşar müəllimin var dövlət sandığı, bax, Ülkəri məhz səhər dəmindədir, Kanal S-dədir, bizim proqramdadır. Bir dənə də Sayğa xanım, içimdən bir qəşən bir fikir gəldi, səhər dəmi dediniz, yəni yadıma düşdü. Mən son vaxtlar tapmışam, hamıya da tövsiyə edirəm. Elə ki, gördünüz, kimsə sizi hissləndirir. Neynəsin? Neynəsin, mən deyirəm də, mən belə edirəm. Diqqət, diqqət, qulaqlarınız Arifdə. Telefonu götürürəm əlimə, deyirəm həmin adamın ağzında ürəyimə. Deyirəm, səni bir 10 dəqiqəli, yox, yarım saatlıq həm səsimə, həm gülüşümə, həm üzümə həsrət qoyuram. Beni fırlayıram, qoyuram, gedirəm bir qəşən çay dəmləyirəm özüm. Bəli, gətirirəm özündən. O özünüzdən danışır orada, yoxsa? O orada yox, yəni onlardan uzaqlaşırım. Bu çamı, bu çayı dəmləyərək dəmləyirəm, içirəm bir oh bədə deyirəm. Birisi sanım çox gözəl bir sözdür bayaq, deyək ki, vaxtımın boş keçməsinə heç sevmirəm. Əlbəttə. Bu, inanın ki, bir mesajdır yəni, inanın. Sən neynirsən, Ülkər? Hə, mən belə... Mən işləyirəm evdə, belə. Yox, kimdənsə, məsələn, sən əsəbləşdirirsə... Hə, mənə əsəbləşdirəndə, mən inanırsınız, əvvəl o qədər hər şeyə reaksiyada belə verirdim, o qədər hər şeyə əsəbləşdirirdim. Mən son zaman o qədər mənəvi yorulmuşam ki, yəni onun yaxşı pis tərəfi yoxdur. Yəni həqiqətən də artıq heç nə mənə təəccüb etmədiyi üçün artıq mən belə susuram, baxıram və həmin yerdən uzaqlaşıram. Və yaxud görürəm ki, telefonda sənin sözün olmadı, kimsə mənə əsəbləşdirir, götürəm, bloka atıram. Və salam. Mən o bloka atmaq məsələsini çox yaxşı bacarmıram. Hə, bacarmıram. Mən boynuma alım. Mən sadəcə olaraq həmin insanın telefon nömrəsini pozuram. Çünki sonra da kimsə, öz iş orasındadır ki, kimsə zəng deyiləyəndə açıram mən nömrəni.
Açıram, nömrələri də açıram. Sonra görürəm odun birimi, ben birimi, sonra telefon birimi. Ay, ben bunu niyə açdım? Lütfen adı qalardım burada. En yaxşı eləyəm, mənim telefonumda var, en yaxşı budur. Yazayım bir tane mesaj açılır, bu adam mənim görürəm, yoğurdu, aldı. Kontakta onun adını yazıram, götürmə. Zəng eləyən kimi götürmə. Aa, ne yaxşı. Hamı bilir bunu. İdeyam. Eləyin, eləyin bunları. Bunlar Ülker, sən deyirsən hansısa başqa kanala çəkilişə gedməliydin. Başın yeməyi necə qarışıbsa bir... Lazım, bir dəyəm, ondan yem gedirəm. Hə, yaxşı. Ay, gedərsən. Ay, gedərsən, hara gedirsən? Yox, gedirəm, gedirəm. Hə. Mən bir daha sizə təşəkkür edirəm, rəhbərliyinizə təşəkkür edirəm. Heç vaxt unutmursunuz, hər zaman dəvət edirsiniz. İnşallah gələn verilişdə... Evdə hər kəsə salam de. Yeni ifalarla. Çox sağ ol. Xoş gəldin Ülker. Xoş gəldin Ülker. Xoş gəldin Ülker. Uğurlu olsun, xeyirli olsun, həmişə zirvələrdə olsun. Təşəkkürlər. Reytingi vursun, qırsın, keçsin. Minnətdaram sənə, təşəkkür edirəm. Çox sağ ol əzizim, gəldiyinə görə artıq evimizin, studiyamızın yolunu tanıdın. Qapımız, pəncərəmiz və operatorlarımızın yanından keçərək hər zaman bizə yenə qonaq gələ bilərsən. Və hal-hazırda bizim növbəti bir Ülker xanımımız var və o nə edir? Heç onu da başı qarışıb yeməyə, öz aramızdır ya. Hə, nə etdik? Və növbəti dəfə onu tamamlayacaqsınız. Olsun. İstəyirsiniz, mən onu hazırlayıb, tamamlayıb evdə gətirəm. Amma onda burada bir başqa şey hazırlamalı olacaqsınız. Başqasını hazırlayıb. Təşəkkür edirəm, problem deyil. Hər halda bu biraz istəyirsiz qalsın sizin yanınızda. Birdən nəsə ürəyinizdən keçər sual vermək və yaxud da bizim söhbətdə qoşulmaq istəyərsiniz, heç bir problemi yoxdur. Nə gəsərdir, iki nəfər? İki bizə onu bildirmək, əlavə eləmək. Mikrofon. Bayaq dediniz, Arif bəyəndi ki, əsəbi olanda bunu edirəm, onu edirəm. Mən ümumiyyətlə heç nəyə əsəbləşmirəm, açıq desəm. Mən başıma nə gəlirsə, bilirəm ki, hər şey xeyirlisi olacaq, ondan da yaxşısı olacaq. Əgər nəsə bağlanıbsa, bilirəm ki, mütləq ondan yaxşısı olacaq. Ona görə heç vaxt kədərlənmirəm mən nəsə olanda. Nə bilim, valla. Nə deyim, valla. Heç vaxt əsəbləşmirəm. Onu bilmirəm, qulaq as ondan. Belə, o da yaxşı fikirdir. Amma deyirəm ki, bax, indi mahnı istəyən müğənnilər nə qədərdir? Məsələn, bax, bir ara həqiqətən də bəstəkar mahnısı istəyirdilər. Bəstəkar mahnısı istəyirlər, bəstəkardan ifa eləyə, Arif qəşəm mahnı yazır, onlar alaq mahnını. İndi isə nə inirlər? Fars ritmidir, sonra hind ritmidir, bunun üzərində ərəb ritmidir, bunun üzərində və yaxud da ki, özbək müğənnisi bir mahnı çıxartdı, mahnının həmən musiqisini, sözlərini dəyişir və artıq heç ehtiyacımı var Arif Səlimova? Yox. Bilirsiniz, mən onsuz da... Yoxdur yəni, yox. Mən heç vaxt özümü o sıralarda düşünməmişəm, bəli-bəli. Mən sizə bir dənə söz deyim. Yəni, Sayqa xam, hə, indi at çəkməyəcəm. Sayqa xamın da məkanı var idi illər əvvəl. İndi səhnədə olan ulduzların hamısı orada olurdu. Mən sizə bir söz deyim, yəni. Amma o cürlə mahnıları oxuyurlar, yazırlar, biz bir şey deyə bilmərik, yəni normal. Amma söhbət ondan gedir ki, tarixdə qalmaq deyilən bir şey vardır, yəni. Var sənət üçün çalışırsan, var pul üçün çalışırsan. Mən bəlkə də çox üzər o qədər çıxmamağımın səbəbi, siz həmişə mənə deyirsiniz bunu. Amma şükürlər olsun ki, bu iki mahnımla Allah həmişə mənə, heç vaxt mən yəni ruzusuz qalmamışam. Bu onsuz da belə deyil yəni. Sadəcə olaraq təsir edir yəni təbii ki. Frenkəs yarım saatdır. Yox, mən sadəcə olaraq siz bugün, bugün buradasız deyə deyirəm. Amma mən bütün bəstəkarları deyəm. Yəni ki, həqiqətən notla, nə bilim, öz beyninin belə, nə bilim, fantaziyasına görə Azərbaycan milizmisi ilə, Azərbaycan kantası olmağı ilə, Azərbaycan boğazları ilə, yəni milli, gözəl bir şeylərlə, yəni özümüzə aid olan, artıq o qədər yad musiqinin üstündə söz deyirik ki, özümüz özümüzü unuturuq. Bəli, bu böyük bir qorxu deməkdir, yəni bu böyük bir qorxudur. Qısa bir şey deyim, yadınıza gəlir İbrahim Tatlısəs Şəfiqə xanımın nədən oldusunu oxumuşdu, amma anonim yazılırdı. Mən indi artıq çox qorxuram, nə üçün? O zaman bir, iki, üç dənə olurdusa, indi isə birazdan o musiqiçilər var, onlar da bizə, mən pes demirəm onlara, amma
Mən səmimi deyim ki, aç qalaram yəni. Amma istəsəm yəni mən çağırır o mahnıların yüzünü yazaram. Yüzünü yaza bilərəm ha. Yəni mən də ittiham etmək istəmirəm. Mənimlə mübahisə etmək üçün musiqidə belə bir deyim var da. Mən qədər bilmək lazımdır yəni. Ali, sən hansısa bir mahnını kimsə oxuyub, anonim yazdırıb? Yox, yox, anonim yazmayıb. Ancaq belə bir mahnım olub ki, mən ona bağışlamışam. Bu yaxında onun ilk açıqlamasını edəcək, amma sənətinə böyük hörmətim olduğu üçün sustum. Nə? Mən bəstələdim, adam oxudu. Hazır və hələ ki adını deməyək də. Sonra yox, götürdü. Yox, bir görürəm ki, Məhsul Buğayını oxuyur. Altda da mənim verdiyim adam öz adını yazıb ki, musiqisi ki, buna aiddir. Adı nədir? Yox, qulağıma deyilir. Oy, saygıya dedi, bütün dünya bilir. Yox, deyilir. Demirəm. Özlərinə buradan dediyim, əslində, bilirsiniz, heç vaxt olur. Kimdir? Bir dəqiqə sənin mahnılarını kim oxuyub? Yox, tanımsam. Fikirləşib, tanımıram. Yox, bunu tanımsam. Tanımazsan, bu uğruları tanımazsın. Əgər mən şu müğənnisini necə tanımıram? Tanımazsınız. Çünki o yazıqlar da birilərinin qurbanı olub. Ən əsası niyə xoşbaxtdan? Azərbaycan müğənnisidir. Yox, Amerikadan. Amerikada nə tər yaxşı idi? Dilim olsun mənim. Dedə yaxşı. Əziz izləyicilər, heç kim işlə eləməyib, sadəcə biraz dedikodu edirik. Yox, desin, qoy desin, görməyin. Nə deyim sizə, vallahi. Heç deyin, adını deyin, bundan da bitsin, gitsin. Yox, sadəcə olar mənə lazımdır ki, bilim ki, Azərbaycan estradasındandır, yoxsa bu xalq oxuyanlardandır, yoxsa bir xanəndələrdəndir. Yox, olmadı ki. Cansınız. Sonra da deyir ki, mənə danışdırmırlar, mənə demirlər, mənə incidirlər. Necə yəni, öz adını necə yaza bilər? Bu mənimdir. İnşallah, olacaq. Necə kimsə desin ki, bu mənimdir? İnşallah, bütün bu şeylər. Sizə bir söz deyim. İlk dəfə qoydu pis görürüm, istəyirsiniz sən? Əgər mən desəydim ki, baxın, əziz izləyicilər, bu Flora xanım mahnısını mən yazmışam, Gülyan ağa mən yazmışam, Gülyazı mən yazmışam, Nasper xanım mən yazmışam, bunu mən yazmışam, Damlanın o mənəm, can dostumu mən yazmışam. Əgər desəydim, burada niyə ki, onlar, basadaladığım adamlar, Saqa xanım, hər biri mənim ismimi sənətkarlar, hər biri mənim ismimi sevə-sevə deyiblər. Söhbət bilirsiniz nədən gedir? Bu yeni gələn müğənnilər var, hələ birini də danışın. Bu yaxında bəstəmə oxuyub, adımı yazmayıb, oğlan istedatdadır. Bunun yanında zəng eləmişək ki, ay balam, niyə yazmamışsan da, prodüsör deyir. Məsələn, prodüsör telefonu açır, mənə deyir ki, sizin hələ bir minnətiniz olsun ki, biz nə bilim, belə oxuyuruq. Deməli, bütün bu işləri görən, açıq deyim, siz illərlə prodüsör olmuşsunuz da, görürsünüz. Bütün bu işləri görəm, mən müğənnilərdən xahiş edirəm. Onlar öz prodüsorlarına, belə necə deyim, ciddi tapşırıq versinlər. Ən güzəl cavab məndən razılaşın. Mən bunu sizə deyim. Mən yazdım qısaca. Məni bağışlayın əllərim, məni bağışlayın saçlarım, məni bağışlayın ürəyim, ayaqlarım. Mən daha bundan sonra heç kimdə günah axtarmaram. İndi hər səhər oyanan kimi, salam mənim əllərim deyirəm. Ey məni eşidən adamlar, siz yuxudan duran kimi, aynanın önünə keçib, gözünün içinə baxıb, özünə bircə dəfə, sən sevirəm demirsənmi? Əgər deməmişsənsə, demək başımıza gələn bütün bu yaxşılıqların əvəzində uğursuzluq görəndə, demək ki, günahkar bizim özməyinə. Gün ərzində indi mən, ilan deyir, vuran yatacaq mən amma yata bilməyəcəm. Mən indi fikirləşəcəm, o kimdir? Mən indi xanımıza istəyirəm, sual deyir, ürəyimlə gəldi İlkər xanım. İlkər xanım, ola bilərmə ki, yəni kimsə gəlsin sizin yanınızda bir şagird kimi, desin ki, mən istəyirəm bunu öyrənmək, məsələn yəni. Yəni ki, bu iş... Yəni, dərs deyirsiniz mi? Yox, dərsdən alda. Yəni, bu sənəti öyrənmək olurmu? Öyrətdiqəm. Olur, hə? Təmənnalı öyrətdiyim də var, təmənnasız Təmənnasız öyrətməyin, yoxsa sonunda qalarsınlar. Təmənnasız öyrətdiyim başqa bir misiya var. Yəni, o öz komandamızın üzvləri olacaq gələcəkdə, ona görə təmənnasız öyrətməyin. Təmənnasız o qədər müğənnilərə mahnı verib ki, mən bilirəm nəyə görə bundan istəyirəm. Bir başqası olsaydı, bir başqa bir formada desəydi, deyərdim, demirsiniz, özünüz bilərsiniz. Amma mən bunun içini bilirəm. Mən bunun qəlbini bilirəm və təmənnasız olaraq aylarla bir mahnın üzərində işləyib də ondan bir manat, bir qara qəpi almadan
mahnı verip ve onun mahnısını necə deyərlər heç demir də ki bu Arif. Amma bu dünyada, bu dünyada çox qəşəng dediniz oradakı göz haqqı deyilən bir şey vardır. Amma bu dünyada mən bircə bunu bilirəm və hər gün də dua edirəm, ya Rəbb. Ey, bax, onlar bizim yaratdıqlarımızdır, yəni bizi Allah bağışlayansa biz kimi ki? Mən hər gün dua edirəm ki, ya Rəbb, onların cəzasını sən çox yüngül ver, yəni. Qarğız kimi yox, yəni yüngül ver. Mənim həyatımda qisas deyilən bir anlam yoxdur. O duyğunu Sayqa xanım yaşayandan sonra ki, mən daha ürəyindəkini saxlamıram, mən bağışlayıram. İnanın səmiyyətimə, siz mənə zəng etdiniz, dəvət etdiniz. Gəldim, bu günlərim gözəllikləri gördüm. Kimisə, kiminləsə əvəzləmək lazımdır. Çünki yeni gələn insanlar bax, istəyirik ki, bizim qədrimizi hamı bilsin. Belə şey ola bilməzdir. Başımıza gələn bütün uğursuzluqlar bizim cəzamız və hədiyəmizdir. Belə isə səndən gözəl bir mahnı. Azizdir, mən səni sevirdim təmiz sevgiylə. Hər dəfə sən onu tapdalayardın, mən isə çarəsiz qalan sevgimi. Sevgi təmizdir, sevgi azizdir, mən səni sevirdim təmiz sevgiylə. Bir dəfə sən onu tapdalayardın, mən isə çarəsiz qalan sevgimi. Körpə uşaq tək qucaqlayardın. Bu sevgidən bir ocaq yandırdım, odu alışmadı, alov tutmadı. Ah, yanmayan ocaq nəyimə gərək? Mən yenicə oddan çıxmış biriyəm. Bu sevgidən bir ocaq yandırdım, odu alışmadı, alov tutmadı. Ah, yanmayan ocaq nəyimə gərək? Mən yenicə oddan çıxmış biriyəm. Ürəyim yanıbdır nakam sevgidən, nəyimə gərək, nəyimə gərək bu nakam sevgi, nəyimə gərək, nəyimə gərək, nəyimə gərək bu nakam sevgi, nəyimə gərək. Çıxarmışam səni mən. İndi öz evim var, öz ocağım var. Ocağımı yandıran qəlb ortağım var. Qəlb ortağıma çox aşiqəm mən. Aşiqəm mən, aşiqəm mən. Qəlb ortağıma çox aşiqəm mən. Aşiqəm mən, aşiqəm mən. Qəlb ortağıma çox aşiqəm mən. Nəyimə gərək, nəyimə gərək bu nakam sevgi, nəyimə gərək, nəyimə gərək, nəyimə gərək.
sevgi neyime gerek? Neyime gerek? Neyime gerek? Neyime gerek? Neyime gerek? Bu makam sevgi neyime gerek? Neyime gerek? Neyime gerek? Bu makam sevgi neyime gerek? Aslında gördünüz birinci deyim, nəyimə gərək. Biz bu sözdən qorxmamalıyıq. Bizim qədrimizi bilməyənlərə biz nəyimə gərək deməliyik. Bizim sevdiyimiz, amma bizim bizi sevməyən, düzdür deyim, sən sevdiyin, amma səni sevmir. Onlara da demək lazımdır. Yəni ki, bu sevgi mənim nəyimə gərək və aşıq əmin. Sən sevmirsənsə, mən səni heç sevmirəm. Elə deyək. Mən sevmirsən. Mən səni heç sevmirəm. Hətta biz də mədəni formada deyək də. Biraz... Yəni, məni sevmirsən. Reski deyək. Nəyimə gərək, mən də sevmirəm. Yəni, bu bəhanədir də bir növ. Mənasızdır. Vallahi, sevgi mi? Belə yo, sevgi. Yox, belə sevgi. Bəli, mənasızdır. Nəyimə gərək, boş-boş sevgi. Bax, biz canlıları sevirik. Mən ama cansızları da sevə bilirəm. O ax çiçəyi mən əlimdə tutduğum, qoy mənə Sayqa xan, desinə ki, bolla... Mən də o sarı idi deyəsən. Yox, ağa bənzədirəm. Nədir? Krem rəngi, nə sən deyəndə mən nə mən deyəm. Mən deyirəm ki, qoy bəzən, qoy bizə dəridirsinlər, amma yanımızda çox adam olmasın. Çünki ürəkləri bilən Allahdır da. Məsələn, baxın, görürsünüz mən bugün nə düşünürdüm, nə oldu, gəldim bura. Bu mənim üçün böyük bir mükafatdır. Mən minnətdaram mənim qəlbimi qıranlara, mən onlara təşəkkür edirəm. Mən həyatda mənə aldadanlara təşəkkür edirəm, ona görə ki, gözlərim görür sən ki... Sən əziyyət çəkməyi sevirsən, əzab sevirsən. Yox, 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 yox. Bu bir imtihandır. Biz ona... Bu ömrü boyu imtihanda qoy. Olmaz biz, ki, bir daha özümün imtihanı. Biz məsləhətinə şükür deyib keçməliyik. O. Biz belə eləməliyik. Yox, mübarizə aparmaq lazımdır. Yox, nə deyirsən, ki, bu bir imtihandır. Elədir də, yox, nə bu, yəni doğru bu deyil. Yəni, mənim anlamımda çıxış yolu budur. Bugün Sayqa xanım oturub məni çağırmışsa. Yox, söhbət mənim və yaxud da ki, digər hər hansı bir dostumuzun proqramında olmaq deyil və yaxud da onu əvəzləmək. Yox, bu sadəcə şuuraltı özün-özünü aldatmaqdır. Mən nəyə görə dözməliyəm? İndi nəyə də? Niyə dözməliyəm mən? Vaxtında qışqıra bilməmişiksə, indi qışqırsa xayrımıza yəstəyirsə çatan yalmayacaq. Mən dözmək istəmirəm. Mən üsyanı sevmirəm. Amma oxuduğun mahnı üsyan idi. Olsun qoy. O bir mesajdır. O bir lazımlı ünvanlara çatan sözdür. Belə də o deyir. Elə də o vallahi, deyir. Vallahi bu odur. Ne güzellik yaratmışsınız. Bak. Övladın kime okşuyor karakter bakımından. Ben kızıma bir mahnı yazmışam o gün deyirəm ona. Kızım bu dünya güzeldi. İndiyə qədər deyirdim güzeldi. 9 yaşında ona bir mahnı bağışladım. Dedi, atıq sən məni aldatmışsan, dedim, səni aldatmışam. Gəl, indi sənə həqiqəti açıqlayım. Dedim ki, bu həyat həm gözəldir, həm də çox çətin. Üzüm-üzüm eləmək. Və içəsə çıxacaq. Bu qızım, dedim, qarşına gələn insanlar, qarşına gələn adamlar həm gözəldir, həm də çətin. Hər gülən üzə inanma qızım, hər can deyənə inanma, onu yoxla, o... Soyduğun kimi o kərəmin soyursuz da qat-qat kitabı vərəxləyir ya. Yəni, insanları vərəxləmədən onları can söyləmək olmaz. Bu mənim öz fəlsəfəm deyən, yəni, məni bağışlayın. Çünki savab bilib etdiklərimiz sonunda görürəm günah imiş. Mən səhv etmişəm yəni. Yox, hamıya qarşı yox. Sənə elə gəlmir ki, 9 yaşlı uşağa çox... Həddindən çox böyük bir çiyninə yük qoydu. Heç nə də qoymuram, çiyninə yük qoymuram. Hərdən birdən deyirəm, bir-dən hər dəqiqə təkrarlamıram. Yəni, həyat onu dəqiqə... Hədə mahnı yazmışsa, hər dəqiqədə mahnıya qulaq asandı. Bu, o deməkdir ki, hər dəqiqə... O, böyüdükcə o bu... Yəni, ay qızım, ümumiyyətlə, adamları yoxlayana qədər ömür bitər. Bitməz. Bitməz, hər şey gözəl olur. İnsan başdan bilməlidir. Bəlkə öncədən qızına belə bir nəyisə psixoloji olaraq ona təzyiq eləməlisən ki, ilk baxışdan insanları necə tanımaq olar? Aa, maraqlı fikirdir. İlk baxışdan. Elə bir? Necə? Yəni, bu zaman itkisidir də. Onu vərəqlə, kələmdir bişir, istəyirsən dolma elə, istəyirsən borç elə, nə bilim, kitabdırsa vərəqlə, romandırsa oxur, gör sonluğunda iki sevgili axırda sonda evlənirlər, toy olacaq ya yox. Niyə? İlk baxışdan onu tuta bilərsən.
ilk baxışdan nə etmək olar? Hansı üsuldan istifadə eləməyə? Nədən ağzını açıb danışanda? Canım Sayqa xanım, sənin dövründə doğulduğun tarixdə ilk baxışdan tanıyırdın adamları. İndi elə bir andayıq ki, ilk baxışdan vurulursan, deyirsən ki, bu insanlar canımızı fəda edək, amma demək ki, çox çətindir. Qızlar, xanımlar, bir kimsəyə inanmırıq. Yox, yox, hamıya inanmaq. Bir kimsəyə inanmırıq, onlar qoy özlərini sübut etsinlər. Bu da mənim mesajım olsun bugünə. Sağqa Cahiddən gəldim. Sənin xanımın sənə inanır mı? Mənim xanımım o qədər çox gözəldir ki, insandır ki. Bax, səmimi deyirəm sizə. Doğum günümdə gördüm bir 5 dənə səsimi sevən insanlar gəldilər. Hamısı qucaqlayırlar, biri şəkil çəkdirir, yaxınlaşıblar mənə. İndi mən öz ürəyimdə deyirəm ki, ay Allah, bu neçə ildir belə davam edir. İndi ay Allah, indi qiyamət düşəcək, nə bilmirəm. Bilmirəm, ay yoldaşım gəlir, belə deyir. Bax, telefonu götürdü, xanım, siz narahat olmayın, verin mən sizi rahat çəkim. Yəni, belə sevil çəkməyin də, yəni, verin mənə. Çünki bilirsiniz, o bilir ki, mənim, mən ailə qurana qədər, Allah bütün ürəyinizə rəhmət etsin, anama demişdim ki, elçi gedəndə dedim ki, onun bir əndə sevgilisi var, onun da adı piyanodur yəni. Yəni, mənim piyano mənimlə böyüyüb, mən onunla böyümüşəm, sonra ailə qururuq da, yəni, o mənim üçün çox dəyərlidir. İnanın ki, o məndən də çox mənim piyanomu sevir və qoruyur və mənim, ümumiyyətcə, bütün musiqlərimi, kitaplarımı yorur. Bədi sözlər deyib, mənim səhər-səhər. Məni hansısa belə yanlış yola istiqamətləndirmə. Yox. Sevməyən, yəni çılğın bir sevgi ilə vurulmayan insan yarada bilməz bu mahnıları. Ay Allah. Sən amma çılğın məhəbbətinə... Ancaq mənim şairlərimdən də soruşun. Amma... Onlar da yazdılar axı, mən neyini... Yoldaşın necə münasibət bəsləyir? Çox. Yoldaşın necə deyə bilmir ki? Demək... Yəni, o ilham pərisi gəlməlidir. Sən o ilham pərin gələndə yoldaşın qısqanmır? Mənim ilham pərim, bəyəm, elə bilirsiniz ki, adi insanlardır. Mənim ilham pərim, inanın səmimiyyətimə, o Ülkər xanımın əlində olan, bax-bax, o balaca hazırladıqları da ola bilər. Siz deyirsiniz, mən heç nə demirəm. Mən onlardan da zövq ala bilərəm. Təkcə ilham pəri elə bir dənə oğlan. Bir də mən Sayqa xanım insanların taleyini də yazıram axı. Çünki necə yəni, mən yol gedirəm, görürəm bir oğlan, bir qızal deyir ki, sən mənim hər şeyimsən, sən mənim ürəyimsən, sənlərə ötürü öldürərəm. Yəni, müşahidələr də olur da, yəni. Və yaxud da şairlər... Mən o, yalan deyir. Qeybətim bu qədər, qeybətim bu qədər yəni. Şairlərin taliləri də ola bilər. Axı, sözlər mənim deyil. Məsələn, elə sözlər var ki, şairlərin... Bax, səhərdən burdan ora boylanırsan, nə gözəl, nə gözəl. Bir dəfə yaxınlaşıb demədin ki, bax, mən baxıram. Alıram bunu. Aşı, almaqdan söhbət getmir. Nədən getirməsin? Gəl, bax, de ki, bax, necə gözəldir. Bəs bunu mən də özüm də düzəldə bilərəmmi? Mənə görə burada nə etmək olar? Fərqli necə eləmək olar? Canım, ay, mən niyə yalanlan onu deyim? Axı, mənim heç səbrim yoxdur, tutum, onu düzəldim. Mən sadəcə olaraq gözəlliyə baxmağı sevirəm. Sən, bax, o qızcığazda özünü görürsənmi? Gələcəkdə o bir növbəti bir arif olacaqmı? Böyük bəstəkar da ola bilər. Biz siz niyə görə... Amma öz taleyimi yaşamağını istəyərdimmi? Bizim taleyimiz zatən. Mən düşünürəm, gəlin gözümüzü yumaq, deyək ki, xoşbəxtik. Bütün insanlar. Elə bilin ki, kədər qapınızı döymür. Elə bilin ki, sizi aldatmırlar. Adam dəli olar. Mən biraz realistəm. Necə? Realistəm. Xəyallara inanmırsın. Xeyr. Xəyallara inana-inana gördüm ki, mən tamamilə çox geriyə gedirəm. İndi real. Bu fincan var və bu mənim əlimdədir. Bunu mən təsəvvür eləyə bilmərəm. Bu var. Doğrudan. Və yaxud da ki, bu yoxdursa, bu yoxdur. Məsələn, Arif Səlimov var, o studiyamızdadır. O nə edəcək, oxuyacaq. Əgər oxumursa, onda bu studiyada onun ruhudur, əyləşib və biz onun ruhu ilə söhbət edirik. Ülkər xanım hal-hazırda buradadır və bizim üçün gözəl bir əl işi düzəldir. Təbii ki, bir hissəni düzəltdi, yerdə qalan bir dən göstərək də zəhmət olmasa, esin ən əsas hissəsi düzəlib, yerdə qalan hissəsində növbəti verilişimizi artıq hazır gətirəcək və biz onu studiyamızdan asacaq və təbii ki, sevə-sevə, mən bütün mənə bura gələn hədiyələri sevə-sevə qoruyuram və saxlayıram. Təşəkkür edirəm bugün gəldiyinizə görə.
əziyyət çəkdiniz və bu qədər işləri göstərdiniz, bu qədər gözəllikləri bizim üçün yaşatdınız. Təbii ki, mən Arif Səlimova təşəkkür edirəm. Digər bütün bugün gələn qonaqların hər birinə təşəkkür edirəm təbii ki. Və real olaraq studiyamızda Arif Səlimova olduğuna görə onu bura dəvət eləmək istəyirəm. Mən də təşəkkür edirəm Saqa xanım sizə, kanalısının rəhbərliyinə. Bütün verilişləriniz səmimi deyirəm. Artıq milyonların sevimlisidir. Bu kanalı çox sevirlər. Hər birinizə sonsuz təşəkkürlər bildirirəm. 7-dən 10-a qədər. Çayın dəmli olsun, səhərin dəmində, sayqa ilə birlikdə. Amma proqramın sonunda Arif Səlimov öz gözəl ifasını bizə hədiyə edəcək. Bizə deyil, ha, bax bizə, sizdir, bizdir, hamımıza. Sen, sensiz dünya hiç değilsen. İnanın mı, inanın mı? Bir gün yine geri dönsen. Beni sevip azizlesen. Sensiz dünya hiç değilsen. İnanın mı, inanın mı? Sensen günüm, ayım desen. Sen çeşme, çayım desen. Sensen ömrüm, günüm desen. İnanım mı, inanım mı? Buraya lan uyanım mı? Gelmedi yarım canım mı? Buraya lan uyanım mı? Gelmedi yarım canım mı? Yalanına aldanım mı? İnanın mı, inanın mı? Yalanına aldanın mı? İnanın mı, inanın mı? Nazına dözebilsen, seni sevip azizlesen. Sensiz dünya hiç değilsen. İnanın mı, inanın mı? Her nazına dözebilsen, seni sevip azizlesen. Sensiz dünya hiç değilsen. İnanın mı, inanın mı? Sen günüm, ayım desen. Sensen çeşme, yayım desen. Sensen ömrüm, günüm desen. İnanın mı, inanın mı? Buraya lan uyanın mı? Gelmedi yarımdanın mı? Buraya lan uyanın mı? Gelmedi yarımdanın. Yalanına aldanım mı? İnanın mı, inanın mı? Yalanına aldanım mı? İnanın mı, inanın mı? Rüyadan uyanım mı? Gelmedi yarımdanım mı? Rüyadan uyanım mı? Gelmedi yarımdanım mı? Yalanına aldanım mı? İnanın mı, inanın mı? Yalanına aldanım mı? İnanın mı?